Axşamınız xeyir müəllimə. Deməli, biz artıq 5-ci sinifdən metalların emalı texnologiyasına keçid edirik. Müəllimə, metallar neçə qrupa bölünür? Hansılardır? Metallar, ümumiyyətlə, siz rənginə görə deyirsiniz, yoxsa ümumiyyətlə neçə qrupa bölünür? Növlərinə görə, məsələn, qara metallar. Qara metallar var, bir də ərba metallar var. Həmin rənginə görə iki qrupa bölünür. Bəli, bəli, doğrudur. Onlar mənim növdür də, rəng deyil. Növünə aiddir o. Bəs mənim, bu sual ümumiyyə düşüb, yəni önəmli bir hissədir. Qalınlığı 0,2 mm-dən 0,5 mm-ə qədər olan nazik təbəqəli polad nə adlanır? O tənəkədir, mənim, tənəkə. Bəli, doğrudur. Yəni cümlədə təbəqə sözü varsa... Deməli, bu cavab təbəqə ola bilməz. Qalınlığı... Metal vərəqləri isə 2 mm qədər olanlar metal vərəqlərdir. Bəli. Nazik təbəqə metal vərəqləridir olar. Doğrudur. Bəs müəllimə, qalınlığı hər 2 mm qədər olan vərəqlər nazik təbəqə metaldır. Doğrudur. Müəllimə, qara metallar hansılardır? Qara metal 4 dənədir. Polad, çuqun, sonra mangan, bir də ki, dəmir. Bəli, dəmir və... Qalanlar əlvandır. Qalanlar əlvandır. Doğrudur. Bəs müəllimə, gümüşü rəngdə yumşaq, yüngül, yumşaq və yüngül metaldır. Hansı metaldır bu? Yumşaq rəngdə... Gümüşü rəngdə yüngül, o albinyumdur, albinyum. Asan, doğrudur. Misin, sinklə və başqa metallarla birləşməsindən yaranır. O latun idi, səhv biləməsi. Latun, latun. Bəli, doğrudur. Alüminiumlə misin ərintisindən yaranır. Ən çox yadımda qalan oldu alüminiumlə misin ərintisindən yaradanlar duralüminium. Hələ doğrudur. Bəs məlmə, qırmızı rənglidir, ağır metaldır. O latundur. Tələsməyin məlmə, ağırdır. Qırmızı rəngi, qırmızı. Qırmızı rəngli, o həmişə çaşdırıram. Hər mis qırmızıdır. Mis-dir o, mis. Bəli. Ağır metaldır, qırmızı. Bəli, bundan əvvəlki keçmiş qazanlar var. Məlumə, onlar qırmızı olur, sinilər, qırmızıntılır, onlar ağır olur da. İndiki tavalar götürsən əlvə, deyirsən, qədimi tavalar ağır idi. O misdən idi, onlar çoxsu, bəli. Mis ağırdır, qırmızı rənglidir. Bəs müəllimə, tənəkə dedik ki, 0,2, 0,5 mm-ə qədər düzdür. Bəs bu tənəkənin hansı növləri var? Tənəkənin ağ tənəkə, qara tənəkə, bir də ki, nə tənəkə idi? Sinklənmiş tənəkə növləri var. Bəs müəllimə, üzəri nazik qalay təbəqəsi ilə örtülmüş tənəkə hansı tənəkə? O, ağ tənəkədir. Ağ tənəkədir o. Örtüyü olmayan tənəkə? O, qara tənəkədir. Bəli, sinklənmiş də asantıda sink təbəqəsi ilə örtülmüş. Məlumə, nazik təbəqə metal necə alınır? Nazik təbəqə metal prokat dəzgahlarda alınır. Bəli, doğrudur. Məlumə, baxın, burada deməli, mən sizə göstərim, siz deyin də hansı-hansıdır. Baxın, bu üstünə bir yazmış, amma bu nədir? O, bir olan pəstahdır. Bəli, pəstahı imal edirik. O, yuxardakı... Bəli, bunlar nədir? Aşağıdakılar deyircəklərdir, o, birisi də ballardır. Elə bir pəstahın altında, üstündə olanlar ballardır. Allah, bəli, doğrudur, məlumə halaldır. Allah, keçirik. Digər hissəyə. Deməli, məlumə, davam edirik. Bəs müəllimə, indi burada da bir şəkil göstərim sizə. Baxın, müəllimə, ekrana baxın, amma... B bəndindəki şəkil məftilin hansı üsulla alınmasıdır? Çəkmə üsulu ilə, yoxsa prokat üsulu ilə? B variantında olan çəkmə üsulla alınmasıdır. Bəndəsiz çəkirik. Digərində isə prokat üsulu ilə də əla. Prokatdır da, orada vallaha fırlanır, o prokat üsulla alınır. Doğrudur. Baxın, müəllimə. Deyirəm ki, məftilin enkəsi olur. Bunlardan biri yanlışdır. Dairə, kvadrat, üçbucaq, rom şəkilli. Bunlardan hansı məftilin enkəsi ola bilməz? Rom şəkilli məftil yoxdur. Bəli, doğrudur. Məftil hansı materiallardan hazırlanır? Alüminiumdan olur, latundan olur, misdən olur da.
Deməli, alüminium, latun, mis, bir də polad bətirlər olur. Baxın, məlumat, burada öyrənirik. Metalların giriş hissəsində öyrənirik. Onlar hamısı var, amma duralüminiumdan başqa. İndi biz pərçimdə deyəcəyik, pərçim nədən hazırlanır? Pərçim də eyni məftillə eynidir, sadəcə poladın qabağına yumşaq polad deyəcəyik. Yəni boş polad yox, yumşaq polad deyəcəyik. Yəni burada öyrəndiklərimizin hamısı, amma duralüminium yoxdur orada. Deməli, məftili dedi. Katankanın en kəsinin diametri nə qədər olur? 5 mm. Bəli, 5 mm. Birdən test oldu ki, 5 mm. Testdə oldu ki, 5 mm-dən az. Variantın birində oldu ki, 5 mm-dən artıq olur, artıq. Ay, sağ olun. Doğru, çünki uzun pəstah deyilir işte, bəli. Bəs məlumə deyir ki, prokat üsulu ilə prokat təzgahlarında fırlanan vallar arasında uzun pəstahı sıxmaqla alınan məftil nə adlanır? Sıxmaqla alınan məftil. Bəli, uzun pəstah deyirsən. Bu öyrəndiklərimizin hansı şeydir? Biraz nəsə yaxında qalmır, o nəsə. O çünki dərk eləmir, dərk eləmir. O katankadır. Dərk eləmək istəyirəm onu, ona görə dərk eləmir. Qısası uzun pəstah deyirsə katanka. Onu mən belə yadda saxlayıram. Bax, katanka uzun bir gəliz bir adı var, uzun adı var. Cümlədə uzun söz varsa, uzun pəstah deyirsə bu katankadır. Bəs müəllimə, daha nazik məftili necə əldə edirik? Dedik ki, nazik, burada yazılıb ki, nazik təbəqə metalı prokat təzgahında alırıq, düzdür? Və təbəqədirsə, məlumə, bu təbəqədir də, yəni məftinsə sadəcə belə düz xəttdir, düzdür məlumə? Amma bu saat görürsünüz, oduncaqda demişdik, təbəqə, lay, bu təbəqədir. Sanki lavaşdır da, lavaşı biz yayıb açırıq, görürsünüz, bu da oxlovdur sanki. Deməli, təbəqə deyirsə prokat təzgahında. Bəs məftili, başında çəkdiyim məftili harda alırıq biz, daha nazik məftili? O məftili də elə orada alırıq da, vallaha arasından. Katankadan, deməli, bu prokatda belə bir şey ortaya çıxdı ki, prokat dəzgahında alırıq təbəqə metalı, düzdür. Bu dərsin bu səhifəsi təbəqə metalı aiddir. Amma burada ürək məftili aid olacaq, məftilin düzəldilməsi. Deməli, nə deyir? Məftil deyir, başlayıcı məftil haqqında danışmağa. En kəsi dairə olur, kvadrat olur, metal saplardır, hansı materiallardan olur, poladdan, alüminiumdan. Sonra deyir ki, uzun məftili hardan alırıq? Katankadan. Uzun məftil adlanır katanka. Deməli, məftildən danışdı, sonra dedi ki, uzun məftil katankadır. Sonra dedi ki, daha nazik məftili isə çəkici dəzgahlarda katankadan çəkmə üsulu ilə alırıq. Belə deyə də uzun olan bir şeylər həmişə nazik olar da, düzdür. Adi məsələn, insandan sizə misal çəkim, elə insan var, arıqdır, uzun olur, amma kök insanlar həmişə güdə olur. Düzdür, müəllimə, istəmirəm, əzbərliyəsə, ona görə bunlar deyirəm, adiyyəti yoxdur bura. Deməli, daha da uzun, deməli, daha nazik də, yəni bir var nazik, bir də var daha nazik. Daha nazik necə oldu? Katankadan çəkmə ilə aldıq. Niyə? Çünki katankanın özündə uzun demişdik, uzun pəstah demişdik. Deməli, katankadan çəkirəm ki, pəstah daha da uzanır da, elə fikirləşək, daha da uzun olur. Həm də məlumə, baxın, çəkmək. Biz qalın bir şey çəkə bilmərik. Nazik bir şey çəkərik düz, amma daha naziyi çəkmək asan olar. Yəni, çəkmək sözü varsa, deməli, çəkmək üsulu ilə alınır hansı daha nazik. Yenə deyirəm, amma məlumə, nazik bir şey düzdə çəkərəm, amma daha naziyi çəkmək daha da asandır, düzdür məlumə? Deməli, daha nazik sözü varsa, bu çəkmək üsulu ilə alınacaq. Bəs məlumə, məftildən hansı materiallar əldə edirik? Məftildən hansı materiala əldə edirik? Orada mismar, vinç, şurup, bunlar soruşsuz da yəqin. Bəli, pərçim, yay. Bəli, görürsünüz, deyir ki, yalnız saz alətlə işləmək lazımdır. Bunun rahatdır, məsələn, deyir ki, saz alətlə işləməyin, bilər ki, bu səhvdir. Məncənədə mütləq etibarlı bərkitmək lazımdır. Yenə də deyirəm, metallardan bərkidilməsi deyiriksə, məncənə olacaq. Amma yox, oduncağın olan məmulatları bərkidiriksə, verstakta bərkidəcəyiz, xacda bərkidəcəyiz. Sonra işləyən şəxsin arxasında dayanmaq olmaz. Bəli. Niyə? Çünki burada çəkicidən istifadə olunub, yox. Bu, digər mövzularda da var. Orada, məsələn, deyəcək ki, çəkicdən işləyir də. Yəni, çəkici qaldırıb vuran zaman istər-istəməz əlmək. Hər şey ola bilər də. Mən şeydə, katankadan nə bir məftil çəkəndə çox bərk çəkir, məsələn, dəyə bilərsən arxada. Elə fikirləşirəm. Bəli, bəli. Belə şeylə ola bilər. Bəli, doğrudur. Çəkirik istər-istəməz əlimiz arxaya gedə bilər. Əla, doğrudur. Sonra
Verstakın kənarına qoymaq olmaz, bəli, olmaz. Alətləri deyir, verstakın kənarına qoymaq olmaz. Verstak nə idi? Masa idi, düzdür müəllimə? Babam. Masaydı. Məsələn, bu aləti mən bura qoysam, istər-istəməz bu düşür də, adam iş görəndə burdan əlim dəyir, düşür, düzdür müəllimə? Yəni deyir kənara qoymayın da, rahat hissədir. Amma əlimlər oxuyur, deyir, bu nədir, nə mənasız cümlədir, özümüz üçün əlaqələndirək. Yox, niyə ki, adi yemək bişiririk, bəli. Lazım olmayanlar yığışdırır, sonsunu lazımlığa gətirib qoyuruq da, boş-boş şeylər qoyuruq kənara. O da bir şeydir. Ay, sağ olun, hə, deyir, kənara qoymaq olmaz. Əymə zamanı sol əli əymə yerinə yaxın tutmaq olmaz. Bu da rahatdır da. Məsələn, burada görürsünüz fırlanan vallardır, hə? O necə keçmiş ət çəkəndə əlimizi, bura elə bilin ki, burada əlimiz buradan bura keçə bilər, əlimiz onun içində qalar, əlimiz əzlər. Bu hərəkət eləyir, axı. Yenə deyirəmək istəmirəm əzbəriyə. Deməli, bunu əlimizi yaxın tutmaq olmaz, çünki niyə? O hərəkətli bir şeydir əlimizdə, yəni, belə də əlimizi... Çünki gəlbəyimizin üstünə çıxardım. Ay, sağ, doğrudur. Yaxşı müəllimə, keçirik ikinci mövzumuza. Deməli, müəllimə, biz oduncaq mövzusunu emal edən zaman verstak haqqında danışdıq, düzdür? Orada biz öyrəndik verstak. O verstak hansı verstak idi? Onda xarrat verstak idi, bəli. İndi çilingər verstakını öyrənəcəkdə. Bir də var, müəllimə, çilingər verstakı, bir də hansı verstak? Kombinə edilmiş. İndikin, kombinə edilmiş verstak. İndi, müəllimə, mən burada şəkil var. Bu şəkil... Hansı verstakın şəkilidir? O, kombin edilmişdir, ikincisidir. Yox, yox, deyil, deyil. Baxın, burada nə var? O, çilingər verstakıdır, birincisi. Baxın, hə, çünki orada, bilirsiniz, haradan bilirəm, orada krant kimi bir şey var belə başında, oradan bilirəm, ekranın qabağında. O, işıqdır da, müəllimə yəqin, bəli, işıqlandırıcı da. Həm də buradan bilin də, alətlər üçün yeşik. Alətlər üçün yeşik, kombin edilmiş versakda yoxdur. Aha. Ondan da bilin. Həm də baxın, 6 hissəsi var. Amma yoxdur, hə. Bəli, amma kombin edilmiş versakda 5 hissə var. Mənim, versakın hansı hissələri var? Versakın, deməli, metal karkas, bəli. Stol üstü, bəli. Qoruyucu tor, məngənə, alətlər üçün yeşiklər, bu da ki, çilingər verstakındadır o. Bir də oturacaq. Bəli, bəs müəllimə, qapaq stol üstünün digər adıdır, yoxsa qoruyucu torun? Yox, stol üstünün əlbəttə ki. Hansı, bəli, də üstündədir, yəni qapaq sizi, doğrudur müəllimə. Bəs müəllimə, məngənə hansı hissələrdən ibarətdir? Məngənə hansı hissələrdən ibarətdir? Məngənə hərəkətsiz dodaq var, hərəkətli dodaq var, onları yadında saxlamışam. Sonra dayaq çatısı var, dəstək var, belə. Aysa, mənimə baxın, bu dodaqlar asadı, məsələn, dodağın biri bu dayan, bax, burada dəstəyi fırladıram, bu dodaq hərəkət edir, gəlir, bura elə bir yapışır, düz-düz sıxmaq istəyir də. Yapışır, belə. Bəli, bu da hərəkət edir, qalır, aysa olur. Mənimə, burada... Nə var? Daha bunun üstündə dayanır. Bax, məncənə nəyin üstündə dayanır? Bunun dayaqdır. Görürsünüz mənim? Dayaqın. Sonra bu vintlə də bərkitməliyəm nəyə? Dəstəyi bərkitmişəm də vintlə nəyə bərkitmişəm məncəni? Yəni, əslində, asaddır bunun hissələri. Mənim, bəs məncənənin sxemində nə qeyd olunub, nə göstəriblər bizə? Məncənin sxemində nə qeyd olunub? Mənə baxın, bu cümləni də getirdim. Orada yuxarıda dodaqlardır, yuxarıdakılar. Hə, onu deyirsiniz. Hə, elə bil ki, məngənənin sxemi iş prinsipini deyim, yoxsa məngənin sxemini deyim. Hərəkətin bir halqada digərinə dəstəkli vintdən hərəkətli dolu öpülməsi göstərilir də, yəni sxemdə. Bir halqadan digərinə, elə bil ki, dəstək. Libintdən hərəkətli dodağa ötürməsi göstərilir sxemdə. Doğrudur, əla. Yaxşı, davam edirəm, məlumə. Deməli, burada alətlərdir, rahatdır. Amma yenə də baxaq, deməli, məlumə, baxın. Deyərsiniz ki, ay, məlumə, bu xətkeş oduncaqda da var. Xətkeş odunmaya deyil, cancaq taxta. Xətkeşi biz parçada da görəcəyik. Yəni, xətkeş sırf oduncağa, sırf parçaya, sırf metala aid deyil, hamısında var. Bucaqlıq.
Bıçağımız odunca da var idi, burada da var. Həm də görürsünüz, bu metaldan olan bıçaqlıqdır. Biz 5-ci sinifə keçəcəyəndə demişdi ki, bıçaqlıq 2 cür olur. Metaldan bir də taxtadan. Kəlbətin təbii ki, ikisində də var. Məsələn, kəsici kəlbətin oduncaqda olmaz. Çünki biz nə edirik? Kəlbətinlə oduncaqda mismarı çıxarda bilərik. Allah. Amma burada görək metalı kəsirik, əyirik. Bəli. Sonra qayçıdır, silindir qayçısını metalı kəsirik. Yeyən oduncaqda da var, metalda da var. Amma o sırf odun metaldadır da yeyən. Oduncaqda bərk oduncaqların təmizlənməsi üçündür. Nişanlayıcı pərgər var. Baxın mənə görürsünüz, burada metal üçündür. Çünki niyə bu metalı cızır? Ola bilər bu şəkili verə, deyər hansı üçündür? Metal üçündür. Niyə? Çünki burada karandaş qoymağa yəni yer yoxdur da, cızıb burada görürsünüz mənim. Sonra cız çəkən var. Hə, orada cızır. Bəli, bəli. Mənim burada cız çəkəndir, bizdir, çernirdir. Bunu qarışdırırlar. Baxın, çernir karandaş kimiyyətdə saxlayanda çernir karandaşın əksidir. Mərkəni taxtada da var idi. Yox, hə, taxtada yox, da var idi. Taxtada burada biz da var. Idi. Taxtada bizdir. Yəni ümumi suallarda düşsə çerniri metala götürürük mənim. Taxtada bizdir. Biz elə deşik açırıq, nişan vururuq. Mən sizə deyirəm, taxtada kelinin şəkli var idi. Mən sizə bir dəfə soruşdumu hətta. Ola bilər, amma təsdiqdə bəli. Bax, kelinin taxtada var. Amma mütləq, bəli, metalda götürəcəyim mənim. Ola bilər, niyə də olmasın. Deyirəm də, kitabda bəzən əlaqəsiz hissələr. Hə, 28-ci səhifədə, hə, 28-ci səhifədə taxtada var. Amma çox istifadə olunmur da, ona görə ki, baxçamı deyə yəni. Sonra mənim nə var orada? Çernirdi, biz oduncaq üçündür. Bir də cız çəkən. Cız çəkən də oduncağı cız çəkməli ki, metala çəkərik də, bəli. O da metal üçündür. Baxın mənim. Baxın, çernirlər burada başqa cür çernirdi, orada başqa cürdür. Çernirlər fərqlidir. Hə, Aysa, yox, eynidir mənim. Eynidir, burada biraz tün düşüb. Burada biraz tün düşüb. Sizə baxan eynidir. Bəli, bəli, ekranı açdım, bəli, görsünüz. Hə, amma ümumi hə, baxın bax orada başqa çernirdi. Bəli. Amma mütləqdə, yəni sırf oduncaqla variantda baxın da, çernirdən başqa məsələn olacaq sağanaq varsa, bəli, sağanağı götürəcəyik metalda. Amma yox, hamısı məsələn reys musdur, bunlar varsa çerniri metala aid eləyəcəyik. Sonra nə var burada? Mən bir də bunları ola bilər ki, sual olar ki, ikisinin oduncaqda da metalda da işləmək üçün ortaq şeylər olar, çəkici olar, çernik olar. Bəli. Sonra kəlbətin olar ki, çaşdırmaq üçün. Bəli, doğrudur. Kəlbətin var idi. Kəlbətin ikisində də var. Həm oduncaqdan mismar çıxarır, metaldan da nağarır. Metalı kəlbətindən əyirik. O demək deyil ki, biz metalı ancaq kəsəcəyik. Metalı, məsələn, yumrağız kəlbətindən gələcək dərslərimizdə əyirik. Hə, hə, növlərinə görə deməz, ümumi sual verər. Növlərini gördüməz, amma ümumi sual verər də. Doğrudur. Deməli, mənimə tərtibat haqqında da qısa bir məlumat verim sizə. Tərtibat işi yüngülləşdirir, asanlaşdırır, vaxtı elə bir şey qənaət edir, tez başa gəlir. Amma alətsə iş görür, alət olmasa işim getməz. Amma tərtibat olmasa da olar. Tərtibat sadəcə mənə kömək edir. İndi burada çəkic alətdir, yoxsa tərtibatdır? Çəkiz alətdir. Aysa. Deməli, əymə tərtibatları adından da məlumdur. Əymə tərtibatları tərtibatdır. Əymə üçün istifadə olan alətlərdir də. Sağanaq da mənə. Sağanaqlar da tərtibatdır müəllimə. Yoxsa sağanaq tərtibatı da deyil. Tərtibatdır. Metal üçün olan tərtibat. Baxın, mənə sağanaqla mən nə deşik açmıram, nə nəsə mismara çəkib zərbəsi vurmam, nə əymirəm. Sağanaq, sağanağa baxın, burada mismar dərsi var idi. Orada biz nədir? Əydikdə tərtibat oldu. Sağanaqla biz əyirik. Və görürsünüz mənim, həmin o sağanaq budur, gördünüz. Mismar çıxıb bu tərəfdən sağanağı yerləşdirmişəm. Sağanaq ona kömək edib də düzgün əyməsi üçün çəkidlə vururam, normal səliqəli formada görürsünüz, əyilir, yenidən oduncağa basır. Deməli, tərtibatdır işimi həm yüngülləşdirdi, həm səliqəli düzgün etdim, həm də asanlaşdırdım. Əla mənimə keçirik mövzumuzun testlərinə. Burada bir şey qalmaz ki. Hə, sağanağın növləri də var, ona da diqqət yetirin. Düzü çıxarılıb kitabdan. Deməli, prizma şəkilli, üçüncülü, fiqurlu, dairə və bunlara da fikir vermək lazımdır. Gələcək dərslərimizdə sağanaq haqqında da keçəcək. Ola bilər, testi də görərsiniz. Qapının tabanına qoyulan şeylər o. Qapı divara çırpılmasın deyə qapının tabanına qoyulan aletlər olur. Olur, oxşayır, sağanaq var. Bəli. Əsas odur, məlumə, nə nəsə əlaqələndirib, yadda saxlayın. Bir də nə deyəcəkdim sizə, məlumə? Hə,
Hardasa nəsə bir çətinliyiniz varsa, ola bilər də kitabda yazılmayıb, amma testdə qarşınıza çıxar. Onu həmin dəqiqə, yəni götürün dəftərinizə ya kitabın üstünə, qırağına qeyd eləyin. Çünki hardasa nə varsa bizə lazım olacaq da, düşə bilər hamısı. Keçirik testlərimizə. Deməli, mənimə baxırıq. Buyurun müəllimə, 14, mövzu 14, birinci sual. Metallar neçə qrupa bölünür? Metallar iki qrupa bölünür. Əla, ikinci sual. O da deyim ki, qara və əlvan. Sonra əlvan metalları müəyyən edin. Əlvan qızıldır, qurğuşundur, misdir, gümüşdür, sinkdir. Deməli, 1, 2, 4, 6, 7. Aysan, doğru. Çünki polad, manqan, çubuq, bir də dəmir. Bəli, bunlar qara metallardır. Əla. Üçüncü sual, deyir, elə mənim üçü dediniz, elə dördə keçək. Dördüncü sual. Hə, qalınlığı 2 mm qədər olan metal vərəqlərə nazik təbəqə metal deyilir. Əla, beşinci sual. Qara metallara aiddir dəmir və onun ərintiləri. Əla, deyir ki, altıncı sual, polad necə metaldır? Polad bərk və ağır metaldır. Əla, doğrudur. Yedinci sual. Alüminium nədir? Deməli, alüminium qırmızı rəngli ağır metaldır. Yox, mənim alüminium qırmızı olmaz axı. Tələsməyin. Mis qırmızı idi. Mis qırmızı idi. Bəli. Deməli, ağır metaldır. Gümüşü rəngdə olan yumşaq və yüngül metal. Asa, bəli, doğrudur. Əlimizlə alüminiumu əyri əylə bilir də məlumə, yumşaq olur, gümüş olur. 8-ci sual. Mis necə metaldır? Mis. Mis qırmızı rəngli ağır metaldır. Əla. Hə, qırmızı rəngli ağır metaldır, hə. Sonra alüminium, alüminiumla misin ərintisindən o düralüminiumdur. Latun hansı rəngdə olan, latun daha doğrusu hansı rəngdə olan metaldır? Latun sarı rəngdə olan metaldır. Sonra 12-ci sual. Misin sinklə və başqa metallarla birləşməsindən yaranır. O, latundur, məncə. Latun. Tamamilə doğrudur, bəli, latundur. Sonra, tənəkə nəyə deyilir? Tənəkə qalınlığı 2 mm-dən 5 mm-dən olan nazik təbəqəli poladdır. Bəli, doğrudur. Mənimə baxın, uyğunlaşdırmadır. Bərk ağır metaldır. Siz belə oxuyub cavabını deyil. Bəli, buyurun. Bərk ağır metaldır, bu poladdır. Qırmızı rəngli ağır metaldır, bu qırmızı. Misdir, mis. Sonra hansı qaldı? Yumşaq və yüngül metaldır. İkinci. Bərk də var. Bərk və ağır metal poladdır, yumşaq və yüngül metal misdir. Qırmızı və ağır metaldakı alüminiumdur. Məmə, yox, tələsməyin. Yumşaq və yüngül nə olacaq? Yumşaq. Sonra. Alüminium, yumşaq, məlumə, baxın, yumşaq və yüngül alüminiumdur, bərk və ağır poladdır, qırmızı deyirsə, mis olacaq. Yumşaq və yüngül alüminiumdur. Aysan, qırmızıdırsə mis, bərk. Mis. Bəli. İkisinə də aid ola bilir, yoxsa necə? Yox, qırmızıdırsa mis, bərk isə polad, həmişə olur. Bəli, alüminiumla mis bir-birinin əksidir. Alüminium deyəndə ağınıza qaşıqlar var. Onlar gəlsində qaşıq gümüş rəngdə olur. Həm də ki, əlimizlə əyri, düzdür. Sonra konserv barikalarının ağzında olur. Əməlmə nazi malako deyəndə belə bişmiş südlərin qapaqlarında olur. Belə kəsici olur, nazi olur, gümüş olur. Özdə əyə də bilirəm onu əlimizlə əyə də bilirik. Onu mən alminium kimi onu yadda saxlayıram. Gümüş rəngdə olur, nazi olur, çox yumşaq olur, çox da nazi olur. Amma mis deyəndə, məsələn, qədimi qazanlar gəlsin gözün qabağına. Ağır olur, qırmızı rəngdə olur. 15-ci suala baxaq, müəllimə. Hamısını saydım. 13, 14, 15, hamısını sadaladım. Ağ tənəkə nəyə deyilir? Nazik qalay təbəqəli örtülmüş tənəkədir. Bəli. 16. O, dəmirlə karbonun ərintisindən alınır. Dəmirlə karbonun ərintisindən alınan poladdır. Alüminiumla misin ərintisindən alınan düralüminiumdur. Biri qaldı, biri qaldı.
sin, zinklə və başqa metallarla birləşməsindən alınanda ki, latundur. Bəli, doğrudur. 3-ə 3, 2-yə 1, 1-ə 2. Sonra belə örtüyü testlər... olmayan... Bəli, bizə baxın, məlumə, bu qarışıq testlər özüm yazıram ki, ekrana. Uyğunlaşdırma miqə düşür. Ən çox da müəllimlər uyğunlaşmadan səhv eləmişdi. Uyğunlaşdırma hökmən qırağda ekrana yazmaq lazımdır. Ya da kənarda vərəqə hökmən yazmaq lazımdır. Biri səhv getsə, hamısı səhv gedir. 17-ci sual, buyurun. Bəli, bəli. Örtüyü olmayan tənəkə hansı tənəkədir? O qara tənəkədir. Bəli, çünki yoxdur. Nazik təbəqə metal. Bəli. Hə, heç nə yoxdur. Nazik təbəqə metal necə adlanır? Nazik təbəqə metal deməli, prokat dəzgahlarının köməyi ilə alınır. Aha, hesaba təbəqə deyirsə, yəni yayırəm də təbəqə halında, layihə şəklində isə prokat. Bəli. Amma məftil deyirsə... Ən kəsik. Bəli, buyurun mənə. O birisində. Ən kəsiyi dairə, kvadrat və üçbucaq şəklində olan nazik metal saplara nə deyilir? Məftil deyilir. Bəli, doğrudur. Sonra... Sinklənmiş tənəkə hansı tənəkədir? Hələ sink, nazik sink təbəqəsi ilə örtülmüş tənəkə. Əla, 21-ci. Katankanın ən kəsiyinin diametri nə qədər olur? Elə bil ki, 5 mm-dən artıq olur da katankanın ən kəsiyinin diametri. Bəli, doğrudur. Əla, 22-ci sual. Katanka nədir? Qalınlığı 2 mm, yox. Katanka qalınlığı... Katanka qalınlığı 2 mm-dən 5 mm. Yox, yox, qədər deyil burada. Açarsınız, deyil, ən kəsi uzundur dayanır. Müəllimə. Uzun, cümlədə uzun söz. Ən kəsi uzun, uzun. Prokat üsulu ilə, prokat Prokat fırlanan vallar arasında uzun pəstahı sıxmaq alına məftildir katanka. Bəli, mənimə dedim axı, katanka məftildir, amma uzun məftildir. Uzun pəstahı sıxmaqla alıram. Uzun pəstahı sıxıram, alıram katanka. Deməli, prokat üsülü ilə prokat tezgahlanır, amma fırlanan məftildən, fırlanan vallardan arasından dartmaqla. Mənimə baxın, qalınlığı 2 mm qədər deyirsə, bu nədir? Nazik təbəqə metal. Nazik təbəqə metaldır. B variantı 5 mm-dən çox. Hə, bəli. B variantı nədir? Ən kəsiyi dairə kvadrat. Bu nəyiz tərifidir? O məftilin tərifidir. D-dən bəndim. 0,2-0,5-ə qədər olan nazik təbəqə poladı nə olacaq? Tənəkə. Deməli, bu da deyil. O tənəkədir. Yerdə hansı variant qaldı mənimə? Necə? Yerdə qalan variant hansı oldu? Məsələn, katankaya... Yerdə qalan variant, ən kəsi, hələ odur da C variantı. Prokat üçü ilə prokat əzgəri fırlanan vallar arasında uzun pərsaha sıxma alınan məftil katankadır. Bəli, doğrudur. 23-cü sual məftil. Bəli, buyurun mənimə. Məftil hansı metallardan alınır? Poladdan, alüminiumdan, misdən, latundan. Elə o variantda. Aysa, bəli, doğrudur. Bəs müəllimə, məndə Telegramda testlər var da 5-ci sinif. Onları işləyirsiniz müəllimə? Siz bilməyəm, tam başım çıxmır, atırsınız. Ora qabağıma çıxır, işləyir. Amma bəzən başlat, bitir, yazılır, olar, anlamıram. Elə yox, müəllimə, baxın, 5-ci sinif Telegram qrupuna qoşulubsunuz. Mənim orada sırf testlərimiz var. Onlar işləmək. Onlar bu testlərdə sırf buradakı testləri ora əlavə etmişəm. Baxın. Bir də baxaram indi ora. İndi baxın. Görün mənə işləyibsiz mənim çeşidlərimizdən görün. Bax 5-ci sinif 5 yazılı bir qrupun adı. Bax quiz bitməmiş bir testiniz var yazılı. Xeyr, xeyr. Mənim, sonra mə görün burada var. Giriş kodu. Burada yox. Bu texnologiya nədir? Bəli, vurun orada cavabı çıxacaq. İstədiyiniz vaxt, mənə burada vaxt yoxdur, saniyə yoxdur. İstədiyiniz vaxt internetlə də yəni. Bu yaxşı, əladır. Heç bilməmişəm, mənə nə qədər şey itirmişəm, mən o bilmirəm. Yox, gec deyil. Mən sizə göndərim. İnan ki, göndərmişdim. Mən müdavimlərimə göndərirəm. Linkin yəqin nəzərinizdən qaçıb. Başım çıxmayıb yəqin. Ya da ki, məndə onda Telegram olmayıb, bəli, mən sonradan yüklədim axı. Bəli, bəli. Mənə gördünüz orada texnologiya nədir? Baxın, o PDF var iki önlağa evən. Onun bütün testlərini mən ora atmışam. Yəni, 5-dən 9-a qədər hamısı hazırdır. İndi 6-ya keçəndə 6-cı sinif atacam. Belə bizim səhvlər qrupu var. Məsələn, orada da səhvlərimizi atmışam ki, səhv eləyə biləcəklərimizi. O qrupun da linkini sizə göndərirəm. Bir də müəllimə ən sevmədiyim ardıcıllıqlar. O qrupa görüm qoşulubsuz yox. Ardıcıllıqlar da atmışam, baxın.
siz yumurta var, siz yox. Atız nə oldu? Mən məhz sonra əlavə edim. Günay. Oldunuz, baxın, buyurun, işarə qoymuşam. Ona işarəyə vurduqda gələcək. Birinci sual 5-ci sinifdəndir. Pomidorun becərilməsi texnologiyası ardıcılıqla. Sonra mənim 5-ci sinifdən maqnit saxlayıcının quraşdırma ardıcılığı. Sonra pəstahın burğulanma prosesi ardıcılığı. Bütün, yəni 5-dən 9-a qədər bütün ardıcılıqlar var. Mən burada özüm qeyd eləmişəm, səhv cavablar çıxsın ki, müəllimlər görüm nəyi yazıb, neçə müəllim düz yazıb, neçə müəllim səhv yazıb, onları görmək üçün hamısını işarə eləmişəm. Məlmə, hələ ki, biz keçdiklərimizi işləyin, keçmədiklərimizi dəyməyin. Belə, indi isə keçirik testlərimizə. Dərsdən sonra, yəni, hasan istəsəniz. Bəli, uyğun bir vaxtda işləyərsiniz, cavabı çıxacaq. Deməli, məlmə, bir mövzumuzu deyəsən bitirdi, keçirik digər mövzumuzun testlərinə. 15-ci mövzumuzun testlərinə. Bitdi məlmə bunun testləri. Biri asandı məlmə, qara təkrar suallardır. Qara metal hansıdır? Əlvan metallar hansıdır? Rey daha da təkrar suallardır. Məlmə deyir ki, metalların emalı üçün hansı dəzgahdan istifadə olunur? Buyurun, birinci sualı oxuyun məlmə. Bəli, səsim gəlirsə məlmə. Buyurun. İndi gəlir. Buyurun, 15-ci mövzu. Qara metal qrupu hansı edir? O çuqundur. Məlmə, baxın, 15-ci mövzu. Birinci o nikel. Metalın ər ilə emalı üçün hansı dəzgah nəzərdə tutulur? Deməli, çilingər verstakı və kombin edilmiş verstak. Çilingər verstakı hansı hissələrdən ibarətdir? Deməli, çilingər verstakı hansı? Asandı, məlumən, rahat olmayın. Məsələn, burada viddi, hərəkətsiz dodaqdır. Bu, məngənənin hissələridir, dayaq çatısıdır. Görürsünüz, məlumən. İndi isə B. A variantında, məsələn, baxın, məlumə, verstak 6. Verstak 6 hansı verstakın hissəsi idi? Xalat verstakının düzdür, məlumə. Bəli, C variantı doğrudur, bəli. Metal karkas, stol üstü, qoruyucu tor, məncənə üçün yeşiklər. Məncənə alətlər üçün yeşiklər oturacaq, doğrudur. Məsələn, yeşik var, yox idisə, nə olacaqdı bəs? Kombin edilmiş. Biriniz olsaydı, o üçün olmayacaq idi. Yeşik yoxsa kombin edilmiş verstak olacaq. Aysan. Baxın, mənə şəkildəki deyir hansı verstakdır? Orada... Buyurun, mənə şəkildəki... Verstak... Mənə bu şəkil nəyə şəkil oldu? Üçüncü sualdır. Bu şəkil hansı verstak oldu? O, nədir yeşik olan verstakdır, çilingər verstakdır. Aysa, doğrudur. Deyir ki, hansı çilingər verstakının hissəsi deyil? Metal karkas, qoruyucu tor, verstak altı oturacaq. Verstak altı olmamalıdır. Bəli, verstak altı, çünki parlat verstakına aiddir. Bəli, verstak altı, verstakın üst hissəsi. Beşinci sual. Kombinə edilmiş verstak hansı hissələrdən ibarətdir? Orada artıq yeşik yoxdur, verstak altı sözü də yoxdur. Elə bil ki, baxın burada, oturacaq yox. Stol üstü, metal karkas, stol üstü, qoruyucu tor, məngənə oturacaq. Həla, doğrudur. Deyə var. Baxın mənmə. Dodaq məngənədə var, dodaq orada yox. Bəli, ona görə o variantı sildi. A variantında sildi, çünki orada birləşdiricilər var. Birləşdiricilər nədir? Xarrat verstakına aiddir, sonra verstak altı var. Sonra yeşiklər olduğuna görə sildiyi kombin edilmiş aid ola bilməz. Sonra linc var. Linc nəyin hissəsi də məncənənin, hərəkətli dodaq məncənənin. Ona görə sildi. Əla, D variantı. Mənə buyurun, 6-cı sual. Biri kombin edilmiş verstakın hissəsinə aid deyil. Bəli. Deməli, orada oturacaq stol üstü, oturacaq dayaq çatısı. Orada stol üstü yoxdur. Kombin edilmiş verstakda. Var. Eynidir. Kombin edilmiş verstak. Dayaq çatısı, metal, karkas. Baxın, dayaq çatısı. Oturacaq yox.
yoxdur. Dayaq var. Dayağın üstündə nə var idi, Ha. baxın. Məncənə harda yerləşirdi? Dayağın üstündə, baxın, şəkili görsünüz mü? Məncənə harda Aha. yerləşdirirdi? Aha. Dayaq çatısı hansının hissəsidir? Ha. Məncənə baxın, görsünüz dayağın üstündə Dayaq yerləşir. çatısı. Bəli, dayaq çatısı Aha, dayaq. burada bu məncənənin hissəsidir. Ona görə A variantı kombin edilmiş versakın hissəsi deyil. Deməli, 7-ci sual. Bu şəkil hansının versakın şəklidir? Şəkildəki, deməli, kombin edilmiş bir statlar Bəli, çünki orada nə yoxdur? Yeşiklər yoxdur, doğrudur. Hissə görsünüz, 5, 6 dənə amma 5-ci hissə şəklidir. yoxdur. Mənim deyir ki, kombin edilmiş versiyada fərqli. Bəli, buyurun, 8-ci sual. Səkkizinci anı mən görmürəm səkkizi. Bəli, buyurun mənimə. Səkkizinci. Kombin edilmiş versiyada Çin'in yeşik yoxdur da. Bəli, Aletler orijinal için yeşik yeşik yoxdur. yoxdur, doğrudur. Dokuzuncu Çilingər, sual. Bəli, buyurun. çilingər məngənəsi nə üçün? Çilingər Bəli. məngənəsi nə üçündür? Detalların müvəqqəti bərkidilməsi Bəli, doğrudur. üçün vintli tərtibatdır. Şəkildəki hansı alətdir? O, Buyurun, deyir ki, məncənə hissələri hansılar oldu mənimə? A variantı. Məngənənin hissələri elə bil ki, orada A Bəli. variantıdır müəllimə. Orada deyir ki, Bəli. beyin hərəkətsiz dodaq, hərəkəti dodaq, dayaq çatısı dəstəkdir. Hansı məngənənin əsas hissəsinə aid deyil? Əsas Bəli. hissəsinə oturacaq yumşaq var Bəli, məngənədə. oturacaq verstakın hissəsinə Hərəkət aiddir. dodaqda. Bəli. Şəkildə nəyin sxemi təsvir edir? Məngənənin olar çünki o birlər deyil, hansı yayın məngənənin. Baxın Məmməd, dodaq var, Bu dəstək şəkildə. var. Bəli, dəstəklər var, dodaq var. Bu nəyin O sxemidir? məngənədir de. Bəli. Məngənənin Bəli. Mənim ardıcıllığı istəyir sizdən. Deyir ki, məncənənin iş prinsipinin ardıcıllığını müəyyən edin. sxemidir. Deməli, ardıcıllıq nədir? Dodaq arası yerləşir. Üç, fəssah məngənənin dodaq arası yerləşdirilir. Sonra dəstəyi saat əqəbi sarfıladaraq işlək bir fəssah hərəkəti hərəkət edən dodaq arasında sıxır. Bir də fəssah emal edilir. Həsəndir. Mənim Üçüncüsü, 3, 3. 2, 1. Doğrudur. 15-ci sual. Üçüncü sığınaqlar kenar yoxu deyil. Deməli, hansı olan xətkeş? Əmrə Adi budur. basın. Xətkeş C variantı. Xətkeş, bıçaqlı, kəsici, kəlbətin, çilingər, qaysı, yeyən, nişanlayıcı, fərgər, çəkic, taxta çəkicilər də var, hə? Bəli, bəli, Burğular, taxta cız çəkici çəkən, nədir? kernet, sağanaqlar, əymə Ay, tərtibatları. bəli, taxta çəkici nə üçündür? Biz gələcək dərslərimizdə keçəcəyik. Orada elə bir metalın düzəltmək üçün, məsələn, əyri bir metalı çəkiclə vururlar, düzəldirlər. Məsələn, çəkiclə nə var? Döyürük də metalı. Amma taxta çəkicdən istifadə edəcəklər orada. İndi keçəcəyik gələcək dərslərimizdə müəllimə. Deməli, şək... Ama... Şəkildəki hansı alətdir? O kernelin Ay, sən doğrudur. alətidir. Hansı deyir ki, Bayaq metal emalında istifadə olunmur? soruşmuş şəkildir. Hansı metal emalı istifadə olunmur? Rəndə. O taxtalar yumaq üçün. Bəli, Oduncaq doğrudur. Mənimə emalı. əla. 18-ci sualdakı bu şəkil nəyin şəklidir? 18-ci sual o cız çəkəndir. Bəli, 19-cu sual. 19-u hansı formada sağanaqlar var? Sağanaqlar hansı formadadır deməli? Mənə baxın, kitabda yoxdur. Mən sizə demişdim, bunu əlavə eləyərsiniz. Hansı Hə? növləri var sağanaqların? Sağanaqlar dairəvi prizma şeyi küncün. Bilmirəm müəllim onu. Kitabda Deməli, yoxsa A bilmirəm daha. variantıdır da üçüncülü fiqurlu prizma şəkilli dairəvi. Bunu qeyd edərsiz müəllimə. 20-ci sual. Hə. Buyurun müəllimə. Çilingər beristakının xarrat beristakı ilə fərqli cəhəti nədir? Oduncağı işləyir, xarrat beristakı. Aha. Deməli, çilingər beristakı oduncağdan hazırlanır. Yox et. Yo. Deyirsən, şanma, yanma, çilingər metal üçün. Xarrat beristakı Ay, oduncağdan sən. hazırlanır. Ha. C variantı. Çilingər Bəli. beristakı metalın əl ilə emalı üçün xarrat beristakı isə oduncağdan
hazırlanan işlər üçün nəzərdə tutulub. Bəli, doğru. Şəkildəkilər nədir? Şəkildəkilər nədir? Bunlar, deməli, əymə tərtib. Bəli, doğrudur. Şəkildəkilər. Bəli. Tumbata kağız deyil, sağanaq deyil, şarmıqçı deyil. Çiringər verstaklın xarqat verstaklı oxşar cəhəti hansıdır? Aha, hər iki verstak məmulat düzəlmək üçün istifadə olunur. Bəli, metal, metalın emal üçün istifadə olunur. Hər ikisi də doğrudur. Mənim deyir ki, şəkildəki... Bəli, buyurun. Hansı şəkildir? Şəkildəki nədir? O şeydir də bucaqlıqdır. Aşağıda yoxsa yuxarıda? Hamısı mənim. Yuxardakılar olan sağanaqlardır. Hamısı, bəli, aşağıdakı da aşağıdakılar bucaqlardır. Bucaqlıqdır. Bəli, doğrudur. Baxın mənim, dairəvi sağanaq var, küncülü budur. Baxın, küncülü sağanaq görürsünüz. Küncülüdür, dairəvidir, prizma şəkildidir. Sağanağın növləri. Düzdür, çıxarılmış hissədə, amma yenə də lazımdır. Yenə də biz bunları öyrənməliyik. Dairəvi prizma şəkildi, aha, düz bucaq şəklində. Belə mənim, sual cavabımızın və testimizin sonuna gəldi. Yenə deyirəm, nəsə bir çətinliyi çəkdiyiniz hissə varsa, soruşmaq istədiyiniz hissə varsa, buyurun mənim. Yox, mənim, elə bir şey yadıma gəlmir, yox. Bəli, nə qədər olmaya, yenə də biz ücə 5-ci sinifi görürsünüz, 15, yəni yaralanmış oldu, düzdür mənim. Ona görə mən Telegram-a testi atacam, o testi də işləyin, görün nə qədər. Oca işləyəcəm, mən görməmişim onları, onları hamısını işləyəcəm, Allah qoysa. Quiz də atacam mənim, quiz də atacam, quizi də işləyin. Çünki quizi hələ ki tam atmıram, çünki elə mövzuları 5-i tam bitirək sonra. Amma yenə də quiz niyə adı quizdir? O bilmir. Quiz niyə deyirlər mənim istəyirəm ona? Adı niyə quizdir onun? Belə yazılıbdır mənim. Telegramda indi yəqin başqa dil. Testdir deməkdir əslində. Canlı olur, vaxtla olur. Hər kəs qoşulur, yarışma kimidir. Hə, ona görə ola bilər. Hə, ona görə olar. Hə, ayısı vaxtlandı, canlıdır. Bəli, kim tez yazsa, düz yazsa birinci yerə çıxır. Orada hər şey göstərilir. Hə, ayısı. Bəli, kim neçədə sual yazıb, kim hansı sualı səhv yazıb, kim neçə dəqiqəyə yazıb qutarıb. Hamısı orada göstərir. Əslində maraqlıdır, həvəsləndirmək üçündür. Müəllimlər həvəsli olur ki, yəni birinci yerə mən çıxıram, məmur. Yox, yaxşı bir şeydir. Hə, çox yaxşıdır. Belə müəllimə, sağ olun, gecəniz xeyir, indi quiz atacağım. Hə, çox sağ olun müəllimə, buyurun, sağ olun. Axşamınız xeyir müəllimə, başlayırıq. Deməli, biz harda qalmışdıq? Metallar bölməsində. 5-ci sinif mövzu 16, təbəqə metalın və məftilin düzəldilməsi. Deməli, müəllimə, düzəldilmə nədir? Düzəldilmə deyəndə nə başa düşürsünüz metalın düzəldilməsi deyən zaman? Təbəqə metalını taxta və ya əlvan çəkiclə, daha doğrusu əlvan metaldan olan çəkiclə, taxta tircinin köməyi ilə düzəldilməsi, löhə zərində düzəldilmə bu prosesdir. Bəli, doğru. Deyin, müəllimə, burada ardıcıllıq var. Onu da mən sizə test atacağım, onu da işləyəcəm. Düzəldilmə prosesinin ardıcıllığı. Amma təqribə bu ardıcıllığı saya bilərsiniz müəllimə? Birinci neyiniri? Əvvəlcə düzəldəcəyimiz metalı qoyuruq löhənin üstünə. Bəli. Sonra 50-yi. 50 geyinib qoymuruq. Bak, birinci düz qoyuruq, sonra 50 geyinirik. Sonra sol əllə detalı tuturuq. Sağ əllə də zərbələr. Bak, budur ardıcıl. Aysa, bəli, bu, bəli, belədir. Sonra neyinirik? Çəkic zərbəsi vururuq. Sonra neyinirik məlumə? Qabarıq hissələri üstə olmaqla yerləşdiririk. Daha sonra... Qabarıq, hə, o deyirsiniz. Hə, o... Ardıcılığa tam deyimlə, qabarıq hissələr üstdə olmaqla yerləşdirilir. Kənarlarından elə bir ki, qabarıq olmayan hissədən qabarığa doğru döyəcilə gəlirik. Nəyə görə onlar metal və ya əlvan və taxta ilə döyəcilir? Çünki əlvan metalla döyüləsə, onu zədəliyə bilərik də. Onu ki, əlvan metallar yüngül olur deyə, əlvan metallardan hazırlanır çəkiclər. Bəs müəllimə, sonra... tircik burada hansı işi görür? Tircikin əhəmiyyəti nədir? Tircik hamarlayan onu, hamarlayır, tircik hamarlayır. Bəli, doğrudur. İçinə qoyub hamarlayırıq. Bəli, doğrudur. Müəllimə, qalın məftili hansı üsullarla düzəldirlər? Qalın məftili... düzətmə lövhəsi üzərində elə bir çəkiclə döyəcləməklə ya da ki, yastağız kəlbətin var, yastağız kəlbətinə sıxmaqla düzəldirik ki, çünki kəlbətinə qalındaq orada. Bəli. Deməli, mənim şəkildə göstərdiyim mismarlar arasında məftili dartırıq. Düzdür bu, hansı məftildir?
Çip olsun O nazik özellikle. məftidir. Qalın məfti biz darta bilmərik. Bəli. Yəni Bəs nazikdir. O birisi orada, bu elə bir ki məngənədədir, səhv biləmirəmsə Bəli, məncə. bəli, düzdür. Məngənədədir. İki Bir ki taxta. məngənənin dodaqları arasındadır. İki taxta arasından çəkilir. Bəli. Bir də var sağanaqlarda. Bəli. Sağanaqlarda. Bir də var lövhənin üstündə də şəkillərdən bilmək olur. Bəli, baxın. Baxanda. Bəli, bu lövhənin üzərində o lövhənin məftil qalın məftilə aiddir, yoxsa nazik məftilin düzəldilməsidir? Yox, o qalın məftilə aiddir, nazik lövhə. Deməli, burada testlər işləyəndə daha da yaxşı öyrənəcək. Əla, doğrudur. Deməli, müəllimə, biz düzəltdik də, düzdür, məsələn, metalımızı düzəltdik, əyri idi, məsələn, düzəltdik, düzdür. Bəs düzəldilmənin keyfiyyətini necə yoxlayacaq? O xəttkeş, metal xəttkeşi qoyuruq üstünə. Bəli. Orada nə bir kənarlardan düşən əyri, işıq düşən yerləri bilirik ki, o artıq əyridir də, bir daha düzəldir. Yəni, oradan bilirik. Bəli. Metal, hər ki, birinci lövhənin, sonra məftili, yaxud metal təbəqəni, nə deyirlər ona, metal həlli təbəqəni qoyuruq. Sonra üstünə xəttkeşin yan tərəfdən belə, elə ki, yan olmaqdan da bir var qoyub ki, dəftərə xətt çəkirik, hələ yox. Yan olmağına qoyub xəttkeşi, hə, o tərəfdən qoyub, baxırıq, görüm, orada işıq düşür. Deməli, əyridir, düşmürsə düzdür. Baxın, müəllimə, ekranda, baxın, bu elə bilin ki, bu olmasaydı, bu məftil olmasa, xəttkeşi bu aşağıdakı müstəviyə qoysaq, düz olacaq, düzdür, müəllimə? Çip yapışacaq. Məsələn, belə bu xəttkeşi qoyduq, düzdür. Çip yapışacaq. Arasından işıq keçməyəcək ki, düzdür, müəllimə? Deməli, bu məftil görürsünüz əyridir. Yəni, bunun arasından işıq keçirir. Onu düzəltdikcə yenə də nə qədər də düzəltsə, ola bilər, bir az da olsa işıq keçirsə, deməli, yenə də əyridir. Yenə də biz düzəltməliyik. Əla müəllimə, nişanlama üçün hansı metalın nişanlanması üçün də hansı alətlərdən istifadə edilir? Cız çəkənlə metal nişanlama pərgarı var. Bir də var cız çəkən var. Karandaş deyirsən orada olduqda. Hə, bir də müəllimə, yadınızdadır siz mənə deyirsiniz, ay müəllimə, bu şəkillər burada da var, orada da var. Düzdür, şəkillər... Hə, şey, o adı yazmaq üçün kernir. Deməli müəllimə, Keynir. Yenə də deyirəm, şəkillərə biz düzdür. Şəkillər, məsələn, ikisində də eyni şəkillər var deyə. Amma yazılan əsas nəzəri istədim. Baxın, mənimə, burada nə yazılır? Bəli, nişanlama metal zamanı... Metal xətkeş, bir də bucaqlıq da var. Ha, orada isə, bucaqlıq var, da var. O, metal xətkeş, bucaqlıq... O, mənimə, o metal bucaqlıq. Baxın, metal xətkeş və ya metal bucaqlıq. Bəli, o bucaqlıq, hə, o metal üçün metal bucaqlıq. Gördünüz müəllimə, cız çəkən, nişanlayıcı, pərgər, əsas bu nəzər hissədir. Belə bir sual düşür, müəllimlər bunu qarışdırır. Deməli, biz düzəltdik də, mahiyyəti nədir mövzuda? Metalı düzəltmək. Düzəldəndən sonra bəs nə edirik? Düzəldəndən sonra nə edirik? Düzəldəndən sonra... Baxın bu cümlədir. Pəstahan üzərində... Düzəldən... Bəli, buyurun. Hansı, burada... Düzəldəndən sonra yoxlayırıq da, yəni düzdür, səhvdir, xətkeş qoyub, onu dedik. Ya, bax, deməli, məlumə, düzəldəndən sonra nə edirik? Pəstahın üzərinə kontur, məmulatın, hazırlayacağımız məmulatın konturlarını nişanlayırıq. Bax, bu cümləni siz deyil, ha, heç bir müəllim oxumur. Yəni, narahat olmayın. Hansını, hansı hissəni, müəllimə, hansı hissəni? Düzəlmədən sonra pəstahın üzərində hazırlanacaq. Konturlar nişanlanacaq. Hazırlanacaq məmulatın konturları nişanlanır. O nə deməkdir, müəllimə? Müəllimə, baxın, biz niyə, məsələn, bizim metalımız əyridirsə, biz onun nə işimiz var ki, onu niyə düzəldək ki, düzəltmiş isə deməli, onun üstündə nəsə bir iş görəcək də, nəsə, niyə biz bir hər hansı bir əyri bir dəmiri götürək, düzəldək? Niyə? Çünki ondan nəsə bir şey hazırlamaq istəyirik, düzdür? Hə, o barədə deyir də, hə. Düzəltdim, düzəldəndən sonra nə edirəm? Nişan qoyuram ki, burasını kəsəcəm, burada bu, yəni bu işlər görünəcəkdir, üzərində konturları nişanlayıram. Ondan sonra artıq nə edirəm? Məsələn, ola bilər ki, baxın, təbəqələr birləşdirə bilər. Yəni, artıq ondan sonra ki, bizə lazım deyil. Deməli, bu cümləni yenə deyirəm, sizdə deyil, çox müəllimlər fikir vermir, amma testə qarşımıza çıxa bilər. Mən həmişə müəllimlərə dedim ki, PDF-dən test işləyir. Deyirdim ki, oradan birdən açdılar. Hər hansı bir sual, sizin lazımsız dediyiniz bir sual, oradan götürüb saldılar.
Elə də oldu həqiqətən. Çox sual oradan götürüb eynisinin kopyasını salmışdılar. Yəni biz hər bir o testin hər bir hissəsini məcburuq ki, işləyək. İndi birazdan işləyəcəyimiz testdə məncə bu sual var müəllimə. Əla. Müəllimə baxın, burada təhlükəsizlik qaydaları çox asandır. Məftildirsə baxın, məftilin görürsüz ucuzları var, düzdür? Əgər o dəmirdəndirsə, metaldansa, həqiqətən də onun ucu iti olacaq. Yəni deyir, gözlərinizi qoruyun, yalnız əlcək geyinin, eynək tutun, çəkicindən düzəldirəmsə, həqiqətən də burada çəkic zərbələrindən qorumalıyam. Bunlar çox rahatdır. Keçirik müəllimə ikinci mövzumuzun sual cavabına. Deməli müəllimə, bu şəkillərə də bir baxaq. Deməli müəllimə, pəstahın ucu düzəltdik, o heç. Amma bizə bəzən də lazım olur ki, pəstahı əymək istəyirik, düzdür? Müəllimə, bəndindəki şəkil pəstahın hansı üsulla düzəldilməsidir? A bəndindəki şəkil, elə bir ki, məngənə dodaqların arasında əyərək düz bucaq altında düzəldilməsidir. Aysa, mənimə bəs B şəkildə... Burada, burada sağanaqlardadır, bu sağanaqlarda düzəldilməsidir. Bəli, görsünüz, sağanaqdır, bax. Sağanaqda məngənəyə bir adəti yoxdur ki, görsünüz, sadəcə sağanağa məngənə bəlkədir. Çox müəllim qarışdırır, ay mənimə, burada məngənə var. Məngənə olsun da, biz məngənəyə... Yox, məngənə deyil. Məngənəyə qoşulur, sağanağı məngənədə bağlayır. Aysa, amma əyəndə sağanağı... Sonra o, əsas sağanağın üstündə yiyir də. Əla, doğrudur. Bəs, məlumə, bu aslında asandır, kəlbətindir, rahatdır. C bəndindəki şəkil. O da sağanağdır. O, sağanağa doluyub dartmaqla eləyir də. Dairəvi sağanağa doluyub dartmaqla. Yəni, qısası ona əymə tərtibatı deyəcəyik biz, məlumə. Əymə tərtibatı. Əymə tərtibatı. Məlumə, baxın, bunu tikiş maşında maxar olur, heç zorunuydu deyirlər. Ona sapı, maşını boş yerdə gətirib sapı biraz doluyuruq, sonrası özü fırlanır. Oje asandır. Bir var əlimizdə də, bir var onlarda. O biraz tərtibat kimi bir şeydir. Düzdür, işimizi yüngülləşdirir, asanlaşdırır. Burada da elə fikirləşin ki, onu kimdir. Birazın özümüz əlimizlə əymişik. Qalanı burada elə fikirləşin ki, fırlanır, özü dolarır. Deməli, bu daha da tez başa gələr. Məlumə, görürsünüz, bu bursalar əllə olur. Mən edirəm, insan edir. Amma buna baxanda istərsiniz, elə bilirsən ki, sanki orada sağanaq fırlanır. Fırlandıqsa özü dolanır. Gördünüz müəllimə? Biraz daha da tərtibata daha da yaxındır bu. Amma bursalar yəni alətlə, çəkiclə olur. Bu hamısı çəkiclədir, amma bu biraz elə fikirləşin ki, gözünüzün qabağında görürsüz orada fırlanır sağanaq. Fırlandıqda da məftil bura fırlanır, dolanır. Yəni burada əymə tərtibatı oldu axırıncı. Qalanlarında alət var. Bəli, baxın, belə də fikir ayırt edə bilərsiniz. Heç birində, hamısında alətinə nəyirəm? Səkiz alətdir, kəlbətin alətdir. Amma burada sonuncu da alət yoxdur da, görürsünüz. Ona görə o sonuncu səkiz əymə tərtibatı olacaq. Amma orada ikincidə də sağanaq da tərtibatı. Bəli, sağanaq da tərtibatı. Amma mən sizə demirəm, hökmən belədir, yadda sağılmasın. Sizə şəkil düşsə sabah. Başa düşsə. Şəkildə məsələn, desəm, bu nədir? Deyərsiniz ki, ay məlumə. Sağanaq, Əhməd, mən deyərim, sağanaqdır, siz deyərsiniz, xeyr məlumə, düzdə sağanaqdır, amma yadda saxlamaq üçün burada çəkic yoxdur, yaxın. Bunu elə fikirəşək ki, alət yoxdur da, burada tərtibatdır. Alətlə etmirəm, tərtibatla edirəm ki, fikirəşək. Yenə də sizə necə məsləhətdir, məlumə, mən sadəcə bir yol göstərmək istədim ki, necə rahatsız elə yadda saxlayın, mənə lazım ki, düz tapasız. Bəs məlumə, metalın səhtini biz təmizləyirik, düzdür. Təmizlənən səhət məngənənin dodaqlarından nə qədər hündürə çıxmalıdır? O, 5-8. 5-8 santimetr. Yox, santimetr yox, müəllimə. Bayaq yenə də deyirəm. Santimetr yox, millimetr. Aysa. Müəllimə, bu yeyədir də. Yeyədə, bir dənə onu bilək ki, yeyədə hər şey millimetr. Santimetr çox olar da, o boyda çox olar. Aysa, təmizləyir də, bəli. Təmizləyəndə sadəcə qatın nazik təbəqə çıxardırıq ki, təmiz olsun. Əla, metal lövhənin və məftilin səhti çirçdən, pastan nə ilə təmizlənir? O yeyə və sumbata kağızı ilə təmizlənir. Xırda, bir də var iti kənə, bir var səhtini pastan təmizləmə, rəncdən. Bir də var ki, dəmirdir, metaldır, metalın kənarların, metalın özünün də, yəni iti qırağların, iti kənarların təmizləmə. İndi məlumə, birində sumbata kağızıdır. Cilalayıcı qəribdir, hə, cilalayıcı qəribdir. Yeyə kənarları, elə bir ki, iti kənarların təmizlənir. Xırda kəlkdir, yeyə. Bəli, doğru.
Bunlar çox bir-birinə oxşar cümlələrdir müəllimə. Amma bilirəm, deyəsə izaha baxmışam, jə bildim ki, siz bunu düz deyərsiniz. Yenə də siz mənə izah eləyin ki, niyə səhti çişdən, rəqdən, pastan təmizləyən zaman yeyə yox, sumbata kağızı yadda saxlayıbsınız? Ona görə sumbata kağızı yadda saxlamışam ki, sumbata kağızında xırda və iri dənəciklər vardı, o metal dənəciklər. O sürtəndə o təmizləyirdi, gözümün qarşısına gətirirəm. Yeyə, yeyə birincisi balacadır, o boydu yeyəni, nə bilim, o olmaz axı. Həm də xırda kərkidlərlə, biz onu dərindən qazmırıq ki, onu eləyək, üstünü təmizləyirik də, pastan, kirdən. Tutaq ki, dəmir qarşıcadır, biz onu təmizləyib krastalayırıq da. Mən o eləmişik, onu bilirəm. O sumbata kağızdan bir cilalayıcı qəliblə eləyirik. Onun sumbata kağızdan orada, daha doğrusu yeyənin orada heç bir rolu yoxdur. Yəni, məntiqlə də fikirləşəm. Bəli, doğrudur. Bəli, amma iti kənarları sumbata ilə təmizləsək, sumbata kağızı cırılar. Yox, yox, cırılar xarab olar. Bəli, doğrudur. Əla, bəs müəllimə, siz metal zolaqları və məftili, ensizdə, yəni bu, hansı kəlbətinlə biz əyirik? Yastağız kəlbətinlə. Bir də yastağız və yumrağız və yumrağız, hə, yastağız və yumrağız, həndə şey yoxdur, iti yoxdur, iti kəlbəti yoxdur. Bəli, iti ilə kəsirdə, bəli, əyə bilmərəm, axı iti ilə kəsərəm, doğrudur. Deməli, müəllimə, bəs düz bıcaqlı, üst bıcaqlı, dairə və başqa formalı məlumatları biz hara dəyirik? Necə əyirik? Hansı düz bucaqlı, dörd bucaqlı, bir də nə dediniz? Düz bucaqlı, dairə, üç bucaq. Yəni, üç bucaq, dairə, düz bucaq bu kimi məmulatları biz hara dəyirik? Məsələn, qayçı ilə məyirik, kəlbətirlə, məncə də sağanaqlarda. O şey sağanaqlarda əyirik. Sosu formalı sağanaqlar var. Məsələn, dediyimiz kimi, dörd bucaqlı, düz bucaqlı, dairəvi, onlarda əyirik onları. Bəli, doğrudur. Bəs müəllimə, 90 dərəcəli bucaq altında əymək üçün hansı sağanaqdan istifadə edirik? 90 dərəcəli bucaqda o dairəvi sağanaqda hətta daha çox biraz əyirik ki, sonra buraxanda biraz eniləşməsində, yəni bacardığımız qədər çox əyirik. Dairəvi sağanaqa aiddir. O dediyiniz fikir doğrudur. Amma o hansı məftələ aiddir ki, onu bilə-bilə daha böyük bucaq altında əyirik? Çünki o elastikdir, yəni o ustasılacaq. Elastik məftil, hə-hə. Məlumə, əydikdən sonra biz nə ilə nəzarət edirik əyriliyə? Şablonla, şablonla. Bəli, doğrudur. Şablon hazırlamaq üçün dairəni neçə yerə bölürük? Dörd yerə. Bəli, doğrudur, əla. Həncama və cəftə kimi detalları biz harada daha tez və dəqiq əyirik? Həncama əymə tərtibatlarında əyirik onları. Halaldır, məlumə, keçdi. Çünki onlar möhkəmdir. Bəli. Məlumə, baxın, yenə də deyirəm, təhlükəsizlik qaydaları çox rahatdır. 50 çiçəyinin deyir, düzdür də əlimiz əzilə bilər, asandır. Etibarlı təbii ki, bərkidərəm əyəndə, məncə nə bərkitməsəm, yəni oradan yerindən çəkic vuranda çıxar, gözümüzə belə batar da, yenə yadda qalanı budur. Bəli, çox rahatdır bu təhlükəsizlik qaydaları. Keçdiyim əlmə, məftilin düzəldilməsinə, düzdür. Əvvələ məlməsizə pərtimlərin başlığını soruşum. Biraz tək-tək soruşum ki, görürüm əzbər, yəni harada görsəz. Bəlkə bu onun yerlərini dəyişdirərlər. Bu il olduğu kimi kitabda nə bir çəkib qoyulmuşdur. O, ən axırıncı yarım gizlidir. Bəli. Yaxşı, mənə. O gizlidir. Bəli. Üstündən baxanda bilinir. Birinci yarım girdədir. Bəli. İkinci yassıdır. Ələ yassı sözdən belə necə deyim, fiqurlar təxmini bilən adam biləcək. Birinci yarım girdədir, ikinci yassıdır. Üçüncü gizlidir, çünki tam içəridə qalırdı və görünmür başı. Axırıncı da yarım gizlidir. Əla, doğrudur. Yaxşı, mənə davam edir. Deməli, metalları biz burada nə öyrənirik? Metalları, mənə çox xahiş edirəm, biləz səsi bağlayın, heç olmasa suala cavab verəndə çağırsınız. Yaxşı, mənə. Elə elədim, elə bu dəqiqə elədim. Yaxşı eləyibsiniz, aynısınız. Deməli, davam edirəm. Məlumə, biz burada nə öyrənirik? Metalları, elə bir şey, iki fərqli metaldır. Onları əyirik, bir-birinə keçirdirik, çəkiz zərbələndirik. Onlar bir-birinə möhkəm qıfıllanır, düzdür. Bəs, məlumə, bu birləşdirmə üsulları, məsələn, var pərtimlə, düzəldirmə,
qıfıla salma ilə. Bunlardan ən geniş qatlama tikişi ilə ən geniş yayılmış birləşdirmə üsulumuz hansıdır? Buyurun, mənə səs açın. Ən geniş yayılma birləşməsi qatlamadır da, sonra pərçimdir. Bəli, bəli. Bəs mənə qatlama tikişindən biz haralarda istifadə edirik? Qatlama tikişinə elə bir ki, dam örtüklərində, sonra bəli. Sudan ver, bizim açar sözümüz var idi. Bəli, sudan ver. Elə bir ki, su boğularının birləşdirilməsində. Bir də ki, şeydə, ventilyasiyada, ventilyasiyada istifadə olunur. Əla məlumat, hal aldı. Ha. Deməli, nə deyəcədim sizə? Baxın, mənə pərçimlə birləşdirmə var. Onun da ardıcılığı bizə lazımdır. Elə bu qatlama tikişin özünün də. Amma o qatlama tikişin birləşdirməsi çox asandır da məlumə. Bu şəkillər nadan baxanda ürək yadda qalır. Amma yenə də siz mənə qatlama tikişinin yerinə yetirmə ardıcılığını saya bilərsiniz məlumə. Oradakı rəqəmləri, proseslər necə gedir hamısı? Hə, sayaram. Elə bil ki, birinci bucaqları 90 dərəcə bucaq altında əyirik, bəli. Daha doğrusu şey, metal lövhələri. Bəli. Sonra o lövhələri əyəndə onların arasında elə ki, 2-3 mm aralıq qoyuruq. Kənarlardan isə 6-8 mm-də əyirik də. Sonra onlar bir-birini, ikisini də əyəndən sonra iç-içə keçiririk qıfıl kimi. Pilləli tircik qoyub, onu elə bir ki, üstündən şey, çəkişlə zərbələr vururuq, elə bir ki, aşağıdan yuxarıya da, elə bir ki, necə deyim, bu yan tərəflərdən də, bu bir, elə bir ki, iki tərəfli təbəqə olan yox, bu bir tərəfi kənarlardan çıxıb, tək təbəqələr. Bəli. O hissələrdən vururuq ki, pilləri çəkirsin. Orada iç-içə keçir ki, biri o birisinin altını örtür, biri də o birisinin altını örtür. Belə ki, onu daşıtsaq da orada çıxmır. Olur, qıfılı şəkilli birləşir o. Bəs müəllimə, pərçimlə birləşmə üsulu. Pərçim. Nə ilə müəllimə, onu istəyirsiniz test üzərində işləyərik. O biraz uzundur. Bəs müəllimə, pərçim mismarda demişdi ki, başlıqdan... Mildən və uz hissədən idi mismar, düzdür. Şurubda demişdik, şurub başlıqdan, vint şəkilli mildən və uz hissədən ibarətdir. Bəs pərçim hansı hissələrdən ibarətdir? Başlıqdan bir də mildən ibarətdir, o uc hissəsi yoxdur. Əla. Deməli, məlumə, deşiyin diametri pərçimin diametrinə nə qədər böyük olmalıdır? 1-2 mm idi, məlumatı. 1-2 mm, hələ bir ki, 0.2, gözdə 1-2 yox. Böyük olmalıdır ki, mən siz izahatda qulaq asmışdım, orada deyirsiniz ki, yazılsa pərçim diametrdən böyüydü. O heç vaxt şey olmaz. Çünki diametrə pərçim girməlidir axı. Əlbəttə ki, pərçim diametrdən balaca olmalıdır ki, onun içində girsin də, yəni diametri içində. Baxın, deşiyin diametri, bura yazılıb da, deşiyin diametri pərçimin diametrindən böyük olmalıdır. Bəli, deşik böyük olmalıdır ki, pərçim kiçik olmalıdır. O testdə elə bir şey olsa, o əməli başda bilən bir məntiqlə tutmaq olar ki, elə şey olmaz da. Bəli, doğrudur. Deməli, deşiyin diametri böyük oldu nəydən? Pərçimin diametrindən 0.2 mm. Bəs müəllimə, pərçim hansı materiallardan hazırlar? Məsələn, biz dedik ki, katanka, dedik ki, 5-ci sinifdə keçdiklərimiz, düzdür, başlıqda keçdiyimiz metallardır. Bəs pərçim? Pərçim, bax, elə yumuşaq poladdan pərçim. Sonra misdən, alüminiumdan elə o keçdiklərimiz arasındadır. Bir də dur alüminium yoxdur. Bir də şeydən, latundan. Yumuşaq poladdan mütləq o söz olmalıdır. Bəli. Təbii ki, pərçimdə yumuşaq polad olacaq, amma qalanlarında polad. Doğrudur, məlumə. Məlumə, pərçimə, deməli, biz nə edirik? Keçirdik, pərçimi deşiyə saldıq, düzdür. Pərçimin mili nə qədər detalın üzərinə çıxır, neçə millimetr? 0.3, 0.6. Yox, məlumə, 1.3. 3.50-dir, 3.50-dir. 3.6-dır, bəli, 3.6-dır, amma 1.3. Ah, hələ çaşdım, 1.3, 1.6-dır, millimetr. Testi üstündə yəni çaşmaq olmur, belə sual cavabda istər-istəməz fikir yayınır. İndi məlumə testlərə keçirik, testləri deyişdirək.
Buyurun müəllimə. Mövzu 16, birinci sual. Düzəldilmə nədir? Buyurun Günay müəllimə. Ekran gördüm. Ay, səs açmamışam. Düzəldilmə nədir? Təbəqə metalın taxta və ya əlvan metalda olan çəkic və taxta tilciyin köməyi ilə düzəltmə lövhəsi üzərində hazırlanmasıdır. Oradan oxumağa çalışıram. Bəli. B variantı. İkinci sual. Metal təbəqənin düzəldilməsi texnologiyasının ardıcıllığını müəyyən edin. Metal təbəqə necə? Birinci təbəqə, metal təbəqə qoyulur, harasa da olmalı. Deməli, 3 metal təbəqənin düzəltmə lövhəsi üzərinə qoyurlar. Sonra əlcək və əllik geymiş sol əl... Bəli. Yox, sonra... Yerləşdirib sonra əlcək taxırıq da biz. Üçdür. Sonra 1 metal təbəqə qabarıq üstə olma yerləşdiririk. Sonra əlcək geyinirik. Sonra da vururuq. 2-4. Belə deyil. 3-1-2-4. Məlumə, baxın, bunu belə izah eləmişdim. Fərdi dərs keçirdim, məlumə səhvli eləmişdi. Deməli, belə fikirləşir ki, məsələn, bu bir dənə metaldır, düzdür. Onu, yəni burada olanın kimi yoxdur, özümüz üçün fikirləşir. Onu neyini yerləş, dəmirdir, qoyuram masanın üzərinə, düzdür. Masanın üzərinə qoyuram, sonra başlayıram əlcək geyməyə. Çünki işə başlayacağım da əlcək geyinirəm. Sonra orada ardıcılıqda yazılıb ki, yəni biz qabarıqlıq düzəltmirik, məlumə əslində. Orada elə deyirəm ki, yəni, məsələn, masanın üzərinə qoydum, əlcək geyindim. Sonra çəkic zərbəsi sağ əlindən tuturam, sol əlindən tuturam, sağ əlindən çəkic zərbəsi vururam. Onu elə fikirləşir, yadda saxlayaq ki, yəni mən çəkic zərbəsini vururam, onda başlayır qabarıqlıq yaranmağa. Yəni, qabarma sözü çəkic zərbəsindən sonra gələcək. Deməli, çəkic zərbəsini vurdum, qabarıq yarandı. Sonra o qabarıq hissəni yerləşdirəm üstdən, çevirəm ki, yəni qabarıq hissəni qoyuram, kənarlardan mərkəzə doğru düzəldirəm, sonra hamarlayıram. İndi baxın, mənə görə var həmin hissələr. Deyir ki, 3, metal təbəqəni düzəltmə üzərinə qoyun. Yəni, belə fikirləşin ki, metalı qoydum düzəltmənin üzərinə, masaya qoydum. Sonra əlcək geyindirəm. Sol əlindən tuturam. Tutmasam mən çəkic vura bilmərim axı. Deməli, sol əlindən tutdum, sağ əldə, yəni əlcək geydim, bu heç. Sonra hana 4, sağ əl ilə çəkic zərbələri vururam. Çəkic zərbələri vurandan sonra metal qabarıq üstə, 4-dən sonra 1 metal təbəqə qabarıq hissələri üstə qoymaqla yerləşdirirəm. Artı da var burada. Təbəqənin kənarlarından mərkəzə doğru döyəcləyirəm. 5, görün burada hamarlama məsələsi var. Yoxdur deyəsən. 5-nə qutaram. Deməli, bu ikinci sualdır. İkidə görsün mənə C variantı. Və görsün mənə 5-nə qutardı. Baxın, 3, 2, 4, 1, 5. İndi isə kitaba da baxın, istəyirsinizsə. Kitabda da baxın, belə. O, üç mənim, o ağlımı, o gəlməzi. Çünki qoyanda birinci qabarıq şəkildə qoymaq. Deyirəm də, həqiqə elədir də, mənə çox elə fikirləşir. Mən özüm də elə fikirləşmişdim. Məsələn, ilk qoyanda. Dedim, bunu niyə bilmədik? Tutar ki, stonsdə boş qabı qoyuruqsa, işə başlayırıqsa, biz arxadan qoyubsa, çevirmirik. Amma burada, hə, başqa mənətik. Bunu elə, elə fikirləşir ki, yəni burada nəsə düzəltmək istəyəndə əyirsən elə bil ki, əyəndə də başlayırsan o əyirliyi düzəltməyə, qabarlıqlığı düzəltməyə. Həqiqətə burada birinci, əslində normalda belə deyərik ki, hə, qabarıq bir şeydir, onu qoyuram masaya, sonra qabarıq hissəni üstə qoyaram ki, mən onu düzəldim, sonra əlcək geyinirəm. Görürsünüz, bizim məntiqimizdən heç uyğun gəlmədi. Gördünüz mənimə? Kitabda yazdığını əslində belə də deyir ki, mənasızdır, nə əlaqəsi var. Amma nəyin nəyə məcbur? O deyir ki, birinci dəmiri qoy, sonra əlcəyi geyin, sonra baxdı orada nə bu arası əyidir. Əlcəyi geyin, vur, bəli. Sonra elə belə fikirləşin ki, yəni elə bilin ki, bunu gözünüzdə burdakını unudun da. Elə fikirləşin ki, bir dəmirdir, metaldır, ondan iş görəcəm. Qoymuşam masanın üzərinə. Qoydum masaya, başlayıram əlcəyimi deyir. Məsələn, salat hazırlanda nə edirik yeşirniyyət üçəndə? Qoyuruq ləvazıvatları qabıda masaya. Sonra başlayıram əlcək geyimə. Da əlcək geyinib gedib qabıları gətirmirəm ki, məsələn, suyu, unu, südü gətirmirəm ki. Hər şeyi qoyandan sonra başladım əlcək geyimə. Əlcək geydim, nəyinə məliyəm? Sol əlindən tuturam, sağ əl, yox, sağla çəkici tuturam, solla əlcək geyindiyim, yəni metalı tuturam.
Sağa da geymir ya, yəni çəkic sürüşməsin deyə. Sonra elə fikirləşin ki, burada üçün zərbəni vurandan sonra elə fikirləşin ki, başdı. Adamın əlində olur da nəsə düzəltmək istəyirsən, üçün onu biraz əyirsən. Təsəvvür ki, çəkiclə zərbə vurdu, elə yadda saxlayın. Nəsə bir əyirlik, qabarıqlıq oldu. Sonra tez çevirirsən, yəni qabarıq səni üstə yerləşdirsən, başlayırsan həmin o qabarığı düzəltməyə. Kənarlardan mərkəzə doğru, sonra da hamarlayırsan. Yəni mənim burdakı yenə də deyirəm, bizim kitabdakı elə bizim bildiyimiz, yəni heç də üst-üstə düşmür. İndi yenə də mənim siz indi özünüz bunu uyğunlaşdırın. Vərəq burada mənim bir dənə var ki, axı bu səhifədə olan təbəqənin kənarlarına qabarıq hissəni mərkəz bir qabarıq hissəni döyəcləmək məsələsi var. Bu üzə qalıb. İndi buyurun siz düzün ardıcılığı tələsməyin. Öz məntiqizi kənara qoyun da mənim, yəni bizim öyrənməli olduğumuz əsas deyə. Başa düşdüm. İndi metal təbəqənin gəlmə texnologiyası ardıcılığı müəyyən edin. Birinci metal təbəqənin düzəltmə lövhəsi üzərinə qoyuruq. Bəli. Sonra əlcək və əli geymiş yox, sol əli tuturuq. Sonra metal qabarıq hissə üstə ona yerləşdiririk. Sonra sağ ilə çəkiş zərbələri vururuq. Müəllimə baxın. Soldan sonra sağ sözü gələcək. Baxın. Qoydum masanın üzərinə. Mən tutdum pəstahı sol əlimlə. Sol əlindən tutdum, yazı bax bura. Sol əlindən tutandan sonra bəs sağ əl nə edəcək? Sol əlindən tutmuşamsa. Axı nə sənə? Sağ ələ sağ ələ çəkir səbəbə vurur soldan sonra. Yazıb ki, sol əlindən tuturam. Təbəqə qabarıq üstə olmağı yerləşdirir. Bəli, yəni mən sol əlindən tutandan sonra nə tər onu yerləşdirə bilərəm ki, deməli mən sağ əlindən də nəsə bir şey görməliyəm. Yəni sol əlindən tutdum, sağdan çəkic zərbəsi vururam. Sonra nə edirəm? Başlayıram nə etməyə? Əslində bu elə deyil, mənim. Yəni hər iki tərəfini elə yadda saxlayın ki, hər iki tərəfdən düzəldir də. Məsələn, bu tərəfdən vurdu, çəkic zərbəsini düzəltdi. Üstər istəməz o digər tərəfdən də çeviririk də. Belə fikirləşək, yaxşı çəkiclə vurandan sonra yenə də çevirirəm, yenə də digər tərəfdən qabarıq hissələri düzəldirəm. Belə də yadda saxlaya bilərik. Yaxşı mənim, buyurun. Yenə də məncə aydın oldu da sizə keçək digər sualı. Yox, aydın oldu, o sizinə o kitabdan baxıb dərk edəcəm. Yaxşı mənim, buyurun, üçüncü soru. Təbəqənin kənarı, yox, üç. Nazik, yumşaq təbəqələr adətən hansı alətlə döyəclənir? Əlbəttə ki, taxta tirciklə. Yox, mənim, tirciklə hamarlanır. Yox, taxta çəkiclə, taxta çəkiclə. Bəli, yox, mənim, bilirəm, yanınızda körpə var, başa düşürəm sizi, narahat olmayın. Fikriniz nədir? Yox, yox, adam çaşır bəzən, amma ki, tirciklə döyəcləmək olmur, bu şey, sapı yoxdur hamarlayırsan. Nazik, yumşaq təbələr nə ilə hamarlanır? Hə, bu uca artıq taxta tirciklədir. Bəli, doğrudur. Yumşaq metallardan olan nazik təbəqələrin düzəldilmə texnologiyası nədir? Təbəqələr atəl taxtı çəkiclə döyərlər, taxtı tirciklə hamarlanır. Yox, mənim yumşaqı çəkiclə döymərəm. Yumşaqda, məsələn, bax, burada olar ki, metal var. Baxın, mənim, cərcəklə vurum. Bir dəqiqə. Bu kitab cümləsidir. Cərcəklə vurulmuş. Düz deyirsən, mənim, xeyr. Cərcəklə vurulmuş nazik məftil aid olacaq. Mənim, bəli, təbəqə deyirsə, doğrudur, bəli. Təbəqənin məftil deyərsə, o... Dediklərim, məsələn, qarlı məftil, nazik məftildir, bəli, doğrudur, əla məlumə, doğru dediniz. 5-ci sualda A variantıdır, bəli. 6. Nazik yumuşaq məftili necə düzəltmək olar? Nazik ilə taxtaya cərgə ilə vurur, bir neçə misvarın kömək ilə. Bəli, doğrudur, sonra? Qalın məftili düzəltmə lövhəsi üzərində necə düzəldilir? Qalın məftili qoyuruq, mən yenə sıxılmış tirciklə arası keçirib çəkmək yox. Çəkiclə döyəcləmək, yaxud yastağı kərbini sıxmalı deyib. C variantı. Çəkiclə döyəcləməklə, yaxud da yastağı kərbini sıxmalı. Bəli, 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 məftil deyirsə, doğrudur. 8. Buyurun, mənim. 8. Sonra, düzəldilmədən sonra pəstahın üzərində hansı əməliyyatlar aparılır? Bayaq dediyiniz. Hazırcaq məlumat konturları nişanlanır. Bayaq dediyiniz, hazırlayacaq məlumatın konturu nişanlanır. Həla, buyurun, mənim. Hansı nişanlama aləti deyil? Kreiner bucaqlı cız çəkən xarrat metrəsi nişanlama aləti deyil. Yaxı, özdə o taxtaya aiddir. Bəli, doğrudur. 10-cu sual. Ölçmək üçün də o. Bəli.
Nişanlama hansı nişanlama alətləri ilə yerinə yetirilir? Bucaqlı cız çəkən nişanlayıcı pərgə, kermir, metal xətkeş və ya bucaqlıq. Bəli, D variantı. Əla. 11-ci sual. Nişanlama alətləri hansılardır? Bu əslində mən obşi götürülə də bilər, amma indi bu metala aiddir. Obşi götürsələr, məsələn, bu çox şey seçmiyorlar. Orada deyəcəklər, məlmən, bizə deməlidirlər, hökmən, metal üçün deməlidirlər, oduncu üçün deməlidirlər. Bəli, bəli, belə. İndi bu dərsin içində deyəm, yazmayıb, əslində yazmalıydı. İndi ola bilər, deməlidir bizə, bəli, metal üçün deyəcək, oduncu üçün deyəcək, parça üçün deyə bilər. Bəli, Aysa, o deyirəm də, obşi deyəndə. Bir, kerni. Kerner, sonra 3 bucaqlıq, 5 metal xətkeş, cız çəkənlə nişanlayacaq ki, 1, 3, 5, 6, 8. Bəli, 13-cü sual. Düzəldilmə üçün hansı alət gir, taxta, tircik, düzəldilmə lövhəsi. Bəli, doğrudur, 13-cü sual. Nazik, yumuşaq məftin. Düzəldilməsində hansı tərtib materiallardan istifadə olunur? Nazikdir, yumuşaq məftilin. Deməli, mismarlardan, çəkiş, yastağız, kəlbətin düzəltmə növəsi, xətkeş, yox, düzəltmə növəsi, qalınçıdır. Taxta, bəli. Mismar, məngənə, tircik, silindirik, sağanaq. Deməli, məngənədə taxtanı birləşdiririk. Sonra sağanağın çevrəsini boyda artırıq, mismarın arasından keçiririk. Bəli, doğrudur. Sonra 14-cü sual. Qalın məftil düzəltməcə hansı materiallardan istifadə olunur? O yastağız kəlbətin idi, çəkici idi, bir də düzəltmə lövhəsi idi. C variantı. Bəli, 15-ci sual. Nazik yumuşaq təbəqələri düzəltməcə hansı materiallardan istifadə olunur? Nazik yumuşaq təbəqələri taxta çəkicdən, taxta tircikdən. Bəli, 16. Düzəldilmənin keyfiyyətinin yoxlanması da nədən istifadə olunur? Əlbəttə ki, keyfiyyətini yoxlamaq üçün düzəldilmənin. Xətkeşin tili, bəli. Düzəldilmə növhəsi, bir də ki, orada məftil, D variantı. Bəli, doğrudur. 17-ci sual. Düzəldilmə növhəsi üzərində metal təbəqənin və ya məftilin səthin xətkeşin tilini. Yəni, deyək ki, qoyuruq. Qoyuq. Qabarıq aralıqlardan sızan işıq zalanın ölçüsünə görə yoxlayırlar. Nəyi? Metalın düzlüyünü yoxlayır da, düzəldilməyin keyfiyyətini. Doğrudur, mən. Buyurun, 18-ci sual uyğunlaşdırmadım. Nazik yumuşaq təbəqələr, elə bir qalın məftir, nazik yumuşaq məftir. Deməli, nazik yumuşaq təbəqələr şeydir, taxta çəkiş döyəcəm və ya taxta tiricik əmə. Bala, BC, qalın məftil, silindris qalın məftil, çəkiclə döyəcəmə yaxud yastağın kəlbinə sıxmaqla düzəllir. B, C variantı, taxta çəkiclə, yox, üçüncü də neydi? Nazik yumuşaq məftil, nazik yumuşaq məftil. Orada nə dedir? Silindirik sağanağın çevrəsi boyu artmaq. Bəli, bəli. Doğrudur mənim. 19-cu sual. 19. Nazik yumuşaq məftil hansı üzvə düzəltmək olar? Silindirik sağanağın çevrəsi boyu artmaqla mən yenə taxtaya cərgə ilə vurulmuş bir neçə mismarın köməyi ilə. Bəli, olmaz deyir. Hansı? Olmaz, hə, olmaz. Mən gələn sıxılmış tiricikin ağızları keçirib çəkməklə bu olar. Silindir, deyil, amma hamı uyğun gəlir. Silindir, sağanağın çevrəsi bu olar. Çəkiş dərəcəmə yaxud yastalı deyil. A, qalın məftillər üçün bu da. Bəli, doğrudur. 20-ci sual, mənimə təkrardı. Bəli, buyurun, yəni. Hansı nişanlama alətidir? O şeydir də, kernir. Bəli, mənimə keçdi. 17-ci mövzuya buyurun, 1-ci sual. Metal lövhələrin və məftilin səsi çirkdən, rəngdən, pasta nə ilə təmizlənir? Əlbəttə ki, sumbata kağızı və cilalayıcı qəliblər. Metal lövhə və məftilin iti kənarları nə ilə necə təmizlənir? Əvvəlcə məngənədə bərkdir, sonra iti kənarları
Xırda kərkli yeri ilə təmizlənir. A variantı. Bəli. Üçüncü sual, nə qədər deyir hündürə çıxmalıdır? Təmizlənən səhv. Təmizlənən səhv odur. Hə, nə qədər çıxmalıdır? O çıxmalıdır 5-8 mm. Bəli, doğrudur. Dördüncü sual. Metal lövhələrin məmvəftirin təmizləməsində hansı alətlərdən istifadə olunur? Xırda kərkitli yeyər, sonra sumbata kağızı, bir də cilalacı qəri, bir də D variantı. Bəli. Beşinci sual, buyurun. Hansı alətdən metal lövhələrin və məftinin təmizlənməsində istifadə edilmirdir? Cırçıqı, xırda kərkitli. Əlbəttə ki, bıçqıdır o. Bəli, bıçqı metalları kəsmək üçündür, bəli. Sonra... Metal lövhə və ya məftir necə əyirlər? Metal lövhə məftiri o cür əyirlər ki, nişanlama bir dənə cavaba tez baxmaq. Metal lövhə ya məftir necə əyirlər? Görmədim qaçdı. B variantı. Bəli, buyurun müəllimə. Deməli, burada B variantı cavab. Nişanlama xətti boyunca dodaq. Hə, müəllimə, əslində asandır. Buyurun müəllimə. Dodaq isə mən gedək o cavablar biraz qarşı dedim oxuyum. Və ya taxta tircəyə zərbələr vurmaqla. Bəli, dodaqla. B variantı. Doğrudur müəllimə. 7-ci sual çox asandır. 7-ci sual. Ensiz metal dodaqları və məftiri hansı alətlərlə eyirlər? Ensiz metal zolaqları daha doğrusu və ya Bəli, buyurun mənim. Ensiz metal zolaqları və məftiri hansı alətlərlə əyirlər? Ensiz metal zolaqları. Bəli, iki dənə yiyir hərbi. Elə bil ki, taxta çəkic, yox, taxta çəkic nə idi? Yastağız və yumağız kəlbətində. Bəli, bəli, iki dənə yiyir kimi yadda saxlayaq. Sonra 8. Bəli. Hansı kəlbətində məftili əyərək halqa şəklində salmaq üçün istifadə edir? Əlbəttə ki, yastağız kəlbətindən. Mənim halqa deyirsən? Daha doğrusu yumrağız, bəli, halqa yumru olur, yumrağız kəlbətində. Bəli, doğru. Yastağız kəlbətində ümumiyyətlə əymək üçün istifadə olunurdu. Bəli. Əslində xırdalıqlar deyək, qalın məftili. Bəli, narahat olun. Pəstahların müəyyən qacısı 90 bucaq altında əyilməsini hansı tərdibatda həyata keçirirlər? Dairəvi sağına, yox, bir deyək. Pəstahın müəyyən qacısı və bucaq əyilsa... Açar sözümüz nə idi mənimə? 90 D hərfindən başlayırdı. Nə olacaq? Dairəvi sağınaqlarda. Bəli, dairəvi sağınaqda D hərfindən başlayır. Doğrudur. 10-cu sual. Aha. Pəncama və cəftə kimi detalları nəyin köməyi ilə daha tez və dəqiq əymək olar? Əlbəttə ki, xüsusi əymə tərtibatlarının köməyi ilə. Bəli, 11-ci sual. Pəstahları əydikdən sonra ölçülərə nə ilə nəzarət edirlər? Şablonla. Əla, 12-ci sual. Metal pəstahların və məftinin əyilməsində hansı alət və avadanlıqlardan istifadə olunur? Məftərimizi hansı? Hə, deməli, hansına çəkic, məngənə, taxta, tiri, yastağı, cümlar, kəlbəti, sağanan, xüsusi əyilmə, B variantı. Deməli, məngənə, taxta, tiri, çəkic, yastağı və ya yumrağı, kəlbəti, sağanan, xüsusi əyilmə tərtibatlarında. Bəli, doğru. 13. Çevirənin işə bərabər istəyə kəssək, müəyyən radiusu 90 bucaq əyilmə bucağı 90 dərəcəlik əymə bucağını nəzarət üçün şablonla 4 hissəyə kəssə. Bəli, doğrudur. Çəkildə pəstahın hansı tərtibatda əyildiyi göstərilib. O, elə bil ki, xüsusi əymə tərtibatındadır o. Bəli, doğrudur. İndi mənimə baxın, bu şəkildir. Bəli, buyurun. Bu sağanaq yuxarıda məngənədədir. Məngənədə əyilir. Aşağıda sağanaqda. 16-dır da deyirsən, 16 sağanaqdır. 17-də metal təbəqələrin iti kənarı nə vasitə təmizləmək olar? Əlbəttə ki, iti kənarlar yeyilə, xırda kərkli yeyilə. Ay, sağ ol, doğrudur müəllimə keçdi. 18-ci mövzumuzun testlərinə. Buyurun, birini. Aha, bir də... Nazik metal lövhələrin ən geniş yayılmış birləşdirmə üsulu hansıdır? Qatlama tikiş. Qatlama tikişi daha doğrusu. 2.
Qatlama tikişi nədir? Yəni lövhələrin birləşdirilməsidir. Bəli, keçdi 3-cü suala. Deyir ki, müəllimə, pərçimlər nədir? Pərçimlər nədir? Pərçimlər pərçimlər nədir? Başlıqdan, milidən ibarətdir də pərçimlər. Bəli, başlıq və milidən ibarət bərkidici detallardır. C variantı. 4-cü sual. Pərçim hansı metallardan hazırlanır? Pərçimlər hansı materiallardan hazırlanır? Əlbəttə ki, yumuşaq polad, mis, alüminium, bir də latundan. Deşiyin diametri, pərçim diametri nə qədər böyük olmalıdır? 0,1-0,2 mm. Pərçim birləşmələrindən harada geniş istifadə olunur? Ventilyasiya, olan şeydir, bir qatlama tikici. Pərçim birləşmələrində təyyarə, digər qaymadır, körpü salmadır, metal məişət avadanlar hazırlamasında D variantı. Bəli, doğrudur. Mənə baxın, ardıcılığı istəyir bizdə. Tələsməyin, buyurun. Pərçim birləşməsinin yerinə yetirilmə ardıcılığı müəyyən edir. Deşik açan və burğu deşikləri açılır. Pərçimi deşikləri salırlar. Pərçim deşiklərin mərkəzini nişanlanır. Sıxacı ki, onlar düzgün formu verirlər. Dairəvi çəkilər qapayıcı bağlayışı. Pərçimin detalıca çıxmalıdır. Dartılma boyunca. Bəli, buyurun müəllimə. Deməli, pərçim birləşməsinin yeni etdimə ardıcılığı müəyyən edin. Birinci nişanlanardı müəllimə. Yəni, pərçim üçdür birinci. Dər üçün deşiklərin mərkəzi nişanlanır. Sonra deşik açan və ya burğu ilə deşiklər açılır. Sonra burada iki pərçimi deşiyə salırıq. Bəli, yəni deşiyə normal olaraq. Sonra da pərçimi bir deşiyə salandan sonra 1,5-1,6-ya qədər detalın üzərində çıxmalıdır. Deməli, olur orada 6. Sonra 8-də başlığı saxlayıcının oyuna yerləşdiririk. Sonra dartılma boyunca birləşən detalı çəkil zərbi bir-birinə vururuq. Sonra 5 dairəvi çəkilsə qapayıcı başlıq pərçimi 4-dəki sıxacın köməyi ilə ona düzgün forma veririk. A variantı. Əla müəllimə, doğrudur. Yəni, həqiqədə axırda forma vermə məsələsi axırda olar, sıxacda saxlayıq. Dələ bir birləşdirdik, axırda sıxacda saxlayırıq. Birinci nişan vurmaq olar təbii ki, sonra burğu ilə nişan yerdəyimdə deş açmalıyam. Deşi açmışamsa, deşiyə yerləşdirərəm. Deşiyə yerləşdirəndən sonra deyir ki, mili çıxır bu qədər. Yəni, hər şey həqiqədə ardıcılıqlandı. Mənimə buyurun, şəkilə uyğunlaşdırın. Deyir ki, şəkildə... Şəkildə yarım yastıdır, əlbəttə ki. Sonra, daha doğrusu yarım girdədir, əlbəttə birinci. Bəli. Sonra yastıdır, sonra gizlidir, yarım gizlidir bu A, B, C, C. Bəli, sırf bu tipdə düşmüşdü. Bu sual elə bir ki, buradan sadəcə kopyalanıb, sırf miqə düşmüşdüm. Buyurun, mənimə, 9-cu sual. Qatlama birləşdirməsinin alımı ardıcılığı müəyyən edin. Qatlama birləşdirməsinin alımı ardıcılığı necədir əlbəttə ki? Əyilmiş taxta çəkiş, deməli təbəqələri 90 dərəcə bucaq kənarlarından 6-8 mm əyirlər. Birinci 2-dir. Sonra 1-dir. Təbəqəni çevirirlər. Bəli. Sonra ya 3-dür ya 4-dür. Bir dəqiq baxaq. Taxta çevirirlər, çevirirlər. Hə, deməli, stoddur, 4-dür. 4-dür, çünki birinci əyilmiş kənarları 2-3 mm aralı qoymalı qatlayarıq, sonra iç-içə keçirdərik. Bəli, qıfıla salırıq, sonra axırda nəyini ərim? Çəkil zərbəsini. Çəkil zərbəsi vurarıq da. Burada cavab axırda 3 olandır. Elə bir ki, hansı variantı? Bir dənə variantı da axırda. Getdi bu yerə. Bəli, hə, o da C variantıdır. 2, 1, 4, 5, 3. Bəli, doğrudur müəllimə. 10-cu sual deyir ki, pərçim başlıqları hansı formalarda olur? Hansı formada olur? Birinci yarım girdə, yastı gizli, yarım gizli. Əla müəllimə. 11-ci sual. Birləşdirmə zolağında olan çıxıntı nə üçündür? Əlbəttə ki, birləşdirmə zolağında olan çıxıntı, mən bayaq dedim, o qıfılın sıxılmasına kömək edir. Bəli, doğru. Daha doğrusu təbəqələrə aralanmağa imkan vermir onları çıxıntı. Bəli, bəli. B variantıdır. Təbəqələrə... Çünki qıfılın sıxılmasına kömək ediyor. Orada artıq çıxıntılar biz əyirik axı.
pilləli Bəli, aralana bilmirdi, pircikdən. bəli. Ondan sonra sıxılır o, aralanmağa imkan vermirdi. O qəşəng yadında qalıb. B variantı C-də çaşdırıcıdır, amma B variantıdır Hə, cavab. indi 13-cü sual o bizim indi dediyimizdir. Qıfıla salmağa aiddir. 13-cü suala Təbəqələri baxalım. təpələrin qatlanmış kənarlarını bir-birinə keçirib nəyə salırlar? Əlbəttə ki, qıfıla salırlar. Bəli. Qatlama tikişi ilə birləşdirmələrə harada rast gəlinir? Onda rast gəlinir, dam örtüyündə polad təbəqələrə ventilasiya və soyuducu borular birləşdirirlər. Bəli. Bu bizim açar sözümüz idi, sudan bir. Bəli, həqiqətən mən də çox çətinliyə girdim hazırlaşanda bunu. Hər dəfə qarışdırırdım. Bir dəfə belə, bir dəfə qarışdırırdım. Əslində əzbərləyirmişəm də, indi başa düşürəm, əzbərləyirəm. Yoxsa mən onu mənfəyə Əzbər. Ona görə fikirləşərdim. mən əzbərdən qaçıram müəllimə. Bəli, Əzbərləsəm o çıxacaq mənada. 2 ay qalacaq yadımda, bilirəm. Ondan bəli. sonra o çıxacaq. Hə, amma indi başa düşürəm. Təbəqələri qatıl. Bəli, buyurun mənə. Üzr istəyirəm, buyurun. Təbii ki. Nəsə deyirdiniz Yox, mənə. heç nə. Siz Yəni, bu deyirəm, sayın. kaş o vaxtı, yəni o vaxt çağılım olsaydı, yəni əzbərəməzdim. Deyəsə, olmasa deyərdim ki, gözümün qabağına gətirərdim həyatdakı məsələn su ötürücü boruları yadıma salardım gedib baxardım ki necə olur həqiqətən mi qatlayıblar Mən hələ bunu baxıram. həqiqətən qatlayıblar Hələ su fikirləşirəm. boruları görürsüz belə boru belə olur da mən baxım mən bilən boru yuxarıdan aşağı gəlir belə burada nəsə qəribə belə keçiz bir-birinə keçəcək kimi nəsə olur sonra yenə də birləşir belə təsəvvürümə gətirdim həqiqətən yəni elə onunla əlaqələndirmək olar Yaxşı müəllimə, buyurun vaxtınız amma. Buyurun müəllimə. Neçə nəfərdir? 14. Yox, yox. 14. Hə, buyurun. Təbəqələri qatlayanda əyilmiş kənarlar arasında məsafə nə qədər qoyulur? Əyilmiş kənarlar arasında məsafə təbəqə bir dənə o bir şey salın, bu biraz deyən hansı? Təbəqələri qatlayanda əyilmiş kənarlar arasında məsafə əyilmiş kənarlar deyirik, içərlər deyir də bu. İçərlər 2-3 millimetrdir də içəri deyir müəllim. Əyilmiş kənar deyəndə görürsüz hansı idi o? Müəllimə baxın. Biz 90 dərəcə bucaq altında əyirik. Hə, 6-8. Ay, yox da 6-8. Var, niyə yoxdur? Hə. 6-8 yoxdur. Yoxdur. Ara deyir də müəllimə. Ara deyirsə, arasında məsafə deyirsə 2-3-dür. Ara qoyursa. Bəli, bəli. Hə, Amma aralıq qoyma. 2-3-də çaşdırma ən yaxşı kənarlardan bildiyim şeydir əslində. Eyb yoxdur. Baxın mən 16-cı suala baxın. Deyir ki, kənarlardan nə qədər əyirlər? Kənarlardan 6-8 əyirlər. Arasında çox da məsafə qoymur o. 16-cı bir sual. Əslində yaxın olur. Hə. Məsafə çox azdır. Sadəcə o 2-3 sm, 2-3 də olsa, 2-3 mm də olsa yenə də məsafə qalır da orada. Onu başlayırıq çəki zərbəsi vurub birləşdirməyə. Buyurun müəllimə, 15-ci sual. Qatlama tikişi ilə birləşdirmə üsulunda metal təbəqə hansı bucağa dəyilir? O 90 dərəcədir. Bəli. 90 dərəcəli bucaq altında təbəqəyə kənarlarda neçə millimetr əyirlər? O da 6-8 millimetr olmalıdır. Bəli, doğrudur. Ona qarşıdırdım bayaq bəli, mən. Bəli. Sonra qıfıla salınmış təbəqələri etibarlı bərkidirlər. Taxta tikiş zərbələr vurmaqla o da Taxta tikiciyə deyil ha tikcə. Orada çaşdırmacı bir şey var. Taxta tikicilə pilləli tikiciyə zərbələr vurmaqla. Bəli, bax pillə nədir? Taxta tikiciklə pillə yapışdırıblar. Hə, pillə də. Taxta tikiciklə ancaq bir düzəldəndə edirik onu. Daha doğrusu hamarlayanda. Bəli, şeyi, doğrudur. Dəmiri. Amma pilləli ilə o əyəndə edirik. Bəli, baxın mənə pillə üst-üstə qoymuşuq da onları biz endiririk zərbələri. Aha. Belə müəllimə, mövzumuzun sonuna gəldik. Mən sizə indi növbəti mövzuları da göndərəcəm. Yenə də onlardan keçəcəyik, narahat olmayın. Sağ olun müəllimə. Yaxşı, yaxşı müəllimə. Çox sağ olun, buyurun.